Sabahınız xeyir olsun. Hər birinizi bu günəşli, həzin, gözəl bir havada, gözəl bir gündə xoş gördük. Bütün bizi izləyən tamaşaçıların günü xoş keçsin. Və nəinki bizi izləyən, bizi izləməyənlərə də biz gözəl bir gün arzu edirik. Bəli, hamınızın günü xoş olsun ki, bizim də əhvalımız xoş olsun. Çünki tamaşaçılarımızın əhvalına bizim də əhvalımız asılıdır. Və diktaban ənənəsində sadiq qalacaq. Sizə sürprizimiz var. Siz bilirsiniz ki, biz sürprizi xoşlayan qızlarıq. Sürprizimiz isə nədir? Bugün bizimlə bir yerdə əlaçı bir aparıcımız var. Mənim çox sevdiyim dostum, gəzəl insan İlahə Şıxlinska. İlaşka. Sabahınız xeyir. Sabahınız xeyir. Sabahınız xeyir. Sabahınız Mən də sizi çox istəyirəm, mən də darıxmışam və tamaşaçıları salamlamaq istəyirəm. Bütün ictimai televiziyanı və diktaban verilişinin heyətini. Nə hisslər keçirsən? Bax, bu dəqiqə uzun bir fasilədən sonra yenidən diktabandasan. Mən qəribə gəl ki, siz oradasınız, mən buradayım. Çünki adətən COVID-19 yeni bələdiyyədə adımlayanda bütün dünyada, həmçinin Azərbaycanda, onda biz qızlarla ya birlikdə studiyadaydıq, ya da birlikdə evdəydik. Amma belə bir şey mənə elə gəlir ki, ilk dəfədə ona görə biraz mənə qəribə gəlir. Amma məncə maraqlı olacaq, çünki İlahə də bizimlə bir yerdə həm xəbərlər oxuyacaq, həm bizimlə müzakirələr eləyəcək, bizimlə bir yerdə diktabanı bugün sizə təqdim eləyəcək. Çünki İlahənin məncə bu barədə təcrübəsi məndən də çoxdur və gözəl bir veriliş bizi gözləyir. İlahə, mən düşünürəm ki, sənin yaxşı xəbərlərin var. Bəlkə də səndən başlayaq. Başlayaq. Belə düz deyirsən, gəl məndən başlayaq, bir səniyə. Çünki iş orasındadır ki, mənim xəbərlərim daha çox ölkəyə aid də əsas xəbərlərim, ilk xəbərlər və əsasən dövlət xəbərləridir. Ona görə onları çatdırmaq istəyirəm. Birinci xəbər o olacaq ki, deməli, Kaliforniyanın İkinci, deməli, ən böyük şəhəri, San Diego şəhəri, oktyabrın 18-də nə qalıb ki? Lapaz qalıb, bugün ayın içəsidir, bizdə 5-idir, bugün 15-idir. Deməli, oktyabrın 18-i Azərbaycan günü kimi elan edir. Təsəvvür edirsiniz, bizim, deməli, müstəqili günü. Bilirsiniz də, indi oktyabrın 18-i müstəqili günü yox, müstəqilin bərpa olunması günü kimi belə qeyd olunacaq. Respublika günü isə müstəqili günü. Ona görə, mənə gəl ki, əyala xəbərdə nəzərə alsaq ki, Kaliforniyada bizi sevməyən millətin bir çox nümayəndələri yaşayır orada. Onlar orada çoxluq təşkil edir. Ona görə, Kaliforniyanın ikinci ən böyük şəhəri olan San Diego-da oktyabrın 18-i məhz Azərbaycan günü elan etməsi, bu bizim həmin o kiçik qələbələrimizə aid olan məsələrdən biridir. Belə bir xəbər və ikinci xəbəri də icazənizlə deyim, çünki o da belə dövlət xəbəridir. Bulvarda, Dəniz Kənarı Parkında qələbə yarmarkası keçiriləcək qızlar. Bu da maraqlı bir xəbərdir. Mənə gəlir ki, o yarmarkada hər birimiz iştirak edə bilərik. Şirkətlər iştirak edə bilərlər satıcı kimi, belə deyək. Biz isə alıcı kimi iştirak edə bilərik. Bütün əldə olunan gəlir isə yaşar fonduna daxil olacaq. Orada satılan məhsullar, ərzaq məhsulları da yoxsa? İstənilən məhsul artıq elan verdilər ki, ümumiyyətlə qoşulmaq istəyən, yarmarkaya qoşulmaq istəyən şirkətlər müraciət edə bilərlər. Satış, yəni nə satmaq istəyirlərsə onu təqdim edəcəklər. Təbii ki, yarmarkada orada seçəcək və bütün əldə olunan gəlir yaşat fonduna keçəcək. Mən İlahə ilə tamamilə razıyam, düşünürəm ki, hamımız o yarmarkada iştirak eləməliyik. Günləri artıq bəllidir, yoxsa hələ bəllidir? Səhv edəmsə, noyabr ayı olmalıdır. Dəqiq günləri 29 oktyabr başlayır. Yəni, yəqin ki, zəfər gününə qədər də davam eləyəcək, düşünürəm belə. Davam eləyəcək və inşallah ki, hava da yaxşı olacaq. İnşallah. Biz bulvarda Və istəyirsiniz, mən idmanla bağlı bir xəbər verim. Bu da sevindirici bir xəbərdir. Azərbaycanlı güləşçi dünya reytingində birinci yerə yüksəlib. Gəlin, tanıyaq görək, bu kimdir? 2-10 oktyabrda Norveçdə keçirilən dünya çempionatından sonra Ümumdünya Güləş Birliyi reyting sıralamasını yeniləyib. Yunan Roma güləşində 82 kilogramda dünya çempionu olan Rafiq Hüseynov bu çəkidə liderliyə yüksəlib və 33 yaşlı pəhlivanımız 70 xalla reytingə başçılıq edir. Rafiq ən yaxın izləyicisi Adlan Akiyevi 9 xal qabaqlayır. Hüseynov əvvəlki siyahı ilə müqayisədə 23 pillə irəliyib və qadın güləşinə gəlincə isə Maria Stadnik 50 kilogramda bir pillə geriləyib, millimizin lideri 60 xalla 3-cü pillədə qərarlaşıb. Əslində, çox gözəl xəbərdir ki, Azərbaycan güləşinin dünyada nə qədər tanınması hər kəsə bəllidir və xüsusilə də idmançılarımız bu qələbələrə imza atdıq
attıqda biz də sevindirir. Bütün dünyaya da Azərbaycan idmanını, ənənəsini çatdırmış olur. Gözəl xəbərdir, təbrik edirik. Əslində bu qələbənin bir əhəmiyyətli cəhəti də odur ki, Rafiq Hüseynov Tokyodan yeni qayıdıb və Tokyoda bürünc qazanıb. Təsəvvür elə o böyük bir stresli bir prosesdən sonra sən gedib dünya çempionu olursan. Bu idmançı üçün doğrudan çox böyük nailiyyətdir. Yəni o prosesi keçirsən, orada yarışırsan, orada qalib olursan, qayıdırsan, yenidən məşq eləyirsən, yəni dayanmadan və dünya çempionu olursan. Bu qələbə münasibətilə Rafiqi təbrik edirik. Ümumiyyətlə, məncə İlahə də razılaşar da. Bizim güləşçilərimizi tanımayan yoxdur dünyada. Meydan oxuyurlar hər kəsə. Hətta qızlar, siz öyrəşmişsiniz yoxsa yox, siz məndən sonra da o mənada ki, yəni mən bu pandemiyaya görə artıq evdə olanda siz diktabdan gəldiniz, yeri gəlmiş ki, təbrik edirəm. Çox gözəl həm görsənirsiniz, həm aparırsınız verilişi. Təşəkkürlər. Amma mənə xas olan bir məqamlar var ki, mən mütləq nəsə biraz belə orada analitika, tənqid olmalıdır. Bu artıq belə də xasiyyətindən də irəli gəlir. Və onu qeyd etmək istəyirəm ki, yadınıza salmaq istəyirəm. El arasında belə söhbətlər gəzir ki, güya biz komanda şəklində, komanda idman növlərində elə də yaxşı iştirak eləyə bilmirik. Daha çox fərdi idman növlərində və ona görə həmişə deyilir ki, bax görürsünüz, misal üçün, futbolda nailiyyətlərimiz o qədər deyil, necə ki, güləşdədir. Eşitmişsiniz siz belə bir söhbətləri? Bəli, əlbəttə o qədər, həmişə də deyirlər. Bilmirəm, bununla razı olmaq olar yoxsa yox, amma hər halda cəmat danışır, yazır sosial şəbəkələrdə və bu da bir mövqədir. Amma məncə güləş bilirsən niyə görə? Çünki, üzr istəyirəm, bizim pəhlivanlarımız əslində əvvəcədən var da. Yəni, zorxana bizə məxsus bir idman növüdür, başqa idman növlərində demək olar. Yəni, məhz pəhlivanlarımızla seçilməyimiz bu təsadüfi deyil. Yəni, burada komanda söhbətindən çox mənə elə gəlir ki, bizə elə bir ki, koda var, bizim irsimizdə bir kodlaşdırılıb. Bizdə mütləq yaxşı pəhlivanlar çıxmalıdır. Əslində, İlahənin sözünə qüvvət, el arasında belə bir də deyim var ki, bizim idmançılar müəyyən beynəlxalq yarışlarda iştirak edib uğur qazandıqdan sonra bir qədər elə bir pasivləşirlər. Rafiq ən yaxşı nümunədir, qazandı yenə. Bəli, Rafiq ən yaxşı nümunədir ki, bu stereotipi bir növ dağıdır və ikinci, artıq təzəcə qayıtmasına baxmayaraq, artıq dünyada liderliyə əlini alır. Bəli, birinci olub, təbrik edir və Rafiq da oradan da çox maraqlı bir idmançıdır. Sizə deyim, onun gözəl də ideyaları var, məktəb açmaq istəyir. Ümumiyyətlə, idmançılarla bağlı, bəli, idmançıların təhsili ilə bağlı, mən ondan müsahibə almışdım, çox gözəl fikirləri var idi ki, mütləq xarici dil öyrətmək falan belə. Rafiq, sənə uğurlar, yenə buradan salamlarımı çatdıram və əziz dostlar, bizim çox yaxşı dostumuz Elnur Əşrəfoğlu, təbii ki, belə xəbərlər bizim hər birimizi sarsır, doğrudan belədir. Yəni, bu söz xatirinə deyilən bir şey deyil. Çünki biz eyni nəsilik, bir yerdə jurnalistikaya da gəlmişik, Elnuru da çox yaxşı tanıyırıq hər birimiz, mən əminəm və bizim İctimai Televiziyanın idman departamentı, idman bizim telejurnalistimiz Kənan Hakimovun paylaşımını mən istəyərdim ki, sizin diqqətinizə çatdırım, elə idman mövzusunun davamı olaraq. Deməli, Kənan yazır, dostlar, dəyərli jurnalistimiz Elnur Əşrəfoğlu üçün təcili, mənfi və yaxud da ki, müsbət bir rezurslu qan qrupu lazımdır. Xahiş edirik ki, imkanı olanlar bu savab işdə köməyinə əsirgəməsin. Mərkəzi Qan Bankı Nəsimi Bazarının arxasında yerləşir. Orada olarkən Xəyal bəylə 055-212-81-11, yəni bu nömrə ilə əlaqə saxlamaq lazımdır. Və Kənan da deyir ki, paylaşın dostlar, bəlkə kimisə köməyi dəyər. Biz də paylaşmışıq hər birimiz, mən də öz səhifəmdə paylaşdım və buradan da İctimai Televiziya vasitəsilə də bu elanı bütün bizi izləyənlərə çatdırmaq istəyirik ki, Elnura doğrudan da indi bizim həm duamız, həm də belə məlum oldu ki, qan da lazımdır. Elnur çox dəyərli idman jurnalistidir və mən arzu eləyirəm ki, inşallah Paris Olimpiadasına da bir yerdə Elnurla gedər, orada işləyərik, Tokyoda da bir yerdə çalışmışdıq. Çox yaxşı, çox peşəkar bir insandır. Allah can sağlığı versin, inşallah şəfa versin. Bütün ümumiyyətlə, COVID-19 virusu ilə mübarizə aparan hal-hazırda hər bir kəsə, ümumiyyətlə, bu məqamlarda bir qədər tanınmış insanlar arasında sevilən bir adam pandemiya və yaxud COVID-ə tutulduqda təbii ki, xoşa gəlməz xəbərlər yayılır. Bir neçə gün əvvəl biz, məsələ, Elnurla bağlı heç də xoşa gəlməyən bir xəbərlə rastlaşdıq. Bu dırnaq arası mən düşünərdim ki, jurnalistlərin yaydığı bir məlumatlardır ki, insanlar arasında panika yaradırlar, onları təşvişə salırlar, narahatlıq yaradırlar. Gəlin belə şeylər etməyək, çünki biz hər birimiz həmkarıq və bizdə bu məqamda bizdə nə gözlənilir? Dəstək olmaq və təbii ki, kömək göstərmək və elə məhz siz də kömək göstərə bilərsiniz. Və koronavirusla bağlı sən dedin, əslində, Aysel, burada bir xəbər var, onu oxumasam mənə elə gəlir ki, olmaz. Çünki, deməli, amma xəbəri tapa bilmirəm. Tapsam oxuyacam. Deməli, real...
Hə, gənclik metrosunda tutulub aktiv koronavirus xəstəsi. Bax, bunu ona görə elə xatırlatmaq istəyirdim ki, yəni nə qədər insan məsuliyyət siz olmalıdır ki, bu sözü deməkdən ehtiyat eləmirəm. Yəni, nə qədər məsuliyyətsiz olmalısan ki, aktiv koronavirus xəstəsi gənclik metrostansiyasında tutulub. Yəni, aşkar olunub ki, bu xəstədir, hal-hazırda evdə oturmalıdır, karantin dövründədir. Amma insan əlini qolunu sallayaraq başqa adamların yanına çıxır, özü də metroya, metrodan gündəlik olaraq bizim uşaqlarımız, tələbələr, gənclər, yaşlılar hamı istifadə eləyir. Yəni, ancaq öz həyatını düşünmürsən, bəs başqalarının həyatına olan bu hörmətsizlik nədəndir? Bax, mən bunu başa düşmürəm. Burada tutulmanın necə baş verdiyi... Bu haqda danışsa... Bəli, bəli. Aysel, bağışda sözü kəsəm. Buyur, buyur. Qızlar, mənim belə deyə ən yaralı yerlərimdən biri də, ən yaralı mövzudur mənim üçün hal-hazırda. Nəinki, Günay, bax, sənə təəccüblü gəlir ki, bir nəfəri tutublar, yaxalayıblar COVID xəstəsi. Mən isə onu demək istəyirəm ki, ümumiyyətlə, cəmiyyətin məhsuliyyət, belə deyək də, məhsuliyyət o, əgər biz pləkənlə onu ölçsək, təəssüflər olsun ki, çox aşağı səviyyədədir. İnsanlara sanki elə gəlir ki, artıq virus yoxdur. Dəfələrlə işidirəm, tanışlar arasında uşaqları xəstə-xəstə göndərirlər məktəbə ki, bəs evdə kimlə qalacaq, necə olacaq, bilə-bilə. Uşaqlar xəstə olur, onları uşaq bayramlarına aparırlar, ad günlərinə aparırlar. Xəbərlər oxumuşduq ki, toylara insanları qızdırma ilə belə gediblər. Toyu məclisi idarə eləyən aparıcı tamada deyək, bu insan koronavirus xəstəsi ola-ola, müğənni də xəstə ola-ola gəlirlər, kimsə qazancıdan imtina eləmir. Yəni, həqiqətən də bilmirəm nə etmək lazımdır ki, cəmiyyət düzəlsin o barədə. Aysin, yaxşı xəbəri varsa ona qulaq asaq ki, biraz keyfimiz boşluq. Mənim xəbərimin başlanğıcını mən istəyədim İlahə ilə başlayayım. Bu nə qədər vaxtı, məsələ, evdə sən, çölə də çıxırsan təbii ki, yəqin ki, seriallara da baxırsan, Netflix-də seriallar da Hansına baxmışsan axı dəfə? Netflix olmasa da hər gün baxıram. Bilirəm, indi bütün dünya kalmar məsələsində... Hamı kalmar yeyir. Hamı kalmardan danışır. Onu müzakirə edir. Sizə bir şey deyim, mən o seriala tam baxmasam da o qədər məlumat oxuyuram ki, onun haqqında. İnstagram açırsan, Facebook açırsan, hər yerdə şəkillər, treylerlər və artıq mən bilirəm o serial nə haqqdadır. Artıq hətta baş rolda olan o Koreyalı xanım aktrisanı izləyirəm İnstagramda. Belə çıxır ki, sən spoilerlər oxumağı sevirsən, spoilerlərə baxırsan. Daha doğrusu, oxursan ki, görəsən nə baş verir. Yox, mən spoiler edən adamlarla mübarizə aparıram. Onlara mən başda cəza yazarım. Yox, sadəcə, Aysel, açırsan Facebook-u, Instagram-ı... Düzdür, hara baxırsan, oxumasan da olmur. Hətta bütün zarafatlar, memlər, hamısı onlarla bağlıdır. Və məsələ, Netflix bu yaxınlarda məlumat payladı ki, həmin bu kalmar oyunu, Squid Game, ən çox izlənilən, Netflix tarixində ən çox izlənilən bir filmdir. Twitter səhifəsində paylaşılıb. Onlar deyirlər ki, Cənubi Koreyalı rejissör, məhz Hwan Dong-hekanın Kalmar oyunu serialı platforma tarixində ən çox izlənən serial olub və premierasından sonra 25 gün ərzində 111 milyon baxışı keçərək ondan əvvəlki digər serialları da qabaqlayıb. Əslində, burada bir təzadlı bir məqam var, qızlar. Biz bilirik ki, dünya əhalisinin 6 milyar, 7 milyarda yaxın dünya əhalisi var. Onların yarısını hindlər tutur, yarısını çinlilər tutur. Yəni, belə bir rəqəmin, statistikanın olduğunu bilə-bilə, Cənubi Koreyadan olan bir serialın 111 milyon baxışı keçməsi insanlarda nəyə görə təəccüb doğurur? Həqiqətən də maraqlıdır. Yəni, təbii ki, dünya əhalisinin yarısı demək olar ki, əgər çinlilərdən ibarətdirsə, yəni, yarısı deyəndə yarısından çox hətta, əlbəttə onlar oturub baxacaqlar bu serialı. Yəni, 2 milyarddan çox çinlilər var. Yəni, ola bilər 1 milyard yarım deyək, yaxşı, Asiyalılar deyək. İkinci yerdə yer gəlmişkən Bridgertonlar serialıdır, 82 milyon. O da çox sevilir. Amma tam fərqli bir serialdır, tam başqa bir mövzudur. Sadəcə bu insanlar bunu o qədər şok qəbul edirlər ki, aman tanırım, 111 milyon əlbəttə ki, o qədər olacaq. Olsaydı, indi bir qədər düzgün bəlkə də müqayisə aparmıram, Azərbaycana məxsus bir serial o qədər baxış toplasaydı, bu həqiqətən də şok effekti yarada bilərdi. Yəni, bir müddət bundan əvvəl yadınızdadır, Gangnam Style klipi manısı nə qədər baxış topladı. Təbii ki, bu da onun məxsus olduğu ölkə ilə, milliyyətlə əlaqədardır ki, insanlar oturub izləyirlər. O da Koreyaydı, yeri gəlmişkən. Bəli, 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 oturub izləyirlər. Bu da yəni
şok effekti yaratmamalıdır məncə. Amma mən də baxdım, izlənilməsi serialdır sualına deyə bilərəm ki, o baxır yaş kateqoriyasına aiddir. Yəni, əgər müəyyən bir yaş həddinə gəlib çatmışsınızsa, baxa bilərsiniz. Çünki yəni, insanda bir qədər stres yaradan bir serialdır. Yəni, yaş kateqoriyasına fərqlənir bir çox ölkələrdə. Haradasa 12 plusdur, haradasa 16 plusdur. Almanya'da bilirəm ki, deyəsən 16 plusdur. Və hətta uşaqlar bir çox ölkələrdə həmin o serialda göstərilən oyunları realda gerçəkləşdirmək istəyirlər. Və bəzi müəllimlər, böyüklər qorxurlar ki, həmin oyunlar qəddarlığa keçməsən. Yəni orada bəli, məsələn, qəddarlığı yaydığına görə hətta bəzi ölkələr onu qadağan edir ki, yəni baxmaq olmaz. Yəni o dərəcədə insanlarda belə içində o gizlənən o vəhşi insanı oyadır. Mən bilirəm sanki ki, mən baxmayacağam. Yəni biz nə qədər vaxt danışırıq, günaydır ki, mən baxmayacağam. Çünki mən ümumiyyətlə film sevənəm, xoşlayıram gözəl filmləri, amma bu trendə uymayacağam. Özümü, beynimi o informasiyadan yükləmək istəmirəm ki, yəni sən danışdığından, mən oxuduqlarımdan istəmirəm və baxmayacağam. Hamı baxsın, hamı danışsın. O milyonların içində olmayacağam, bir nəfər qalacağam qıraqda. Daha sonra nə xəbərimiz var, qızlar? Məndə WhatsApp-a aid bir xəbər var, qızlar. Deməli, Zuckerberg-dən növbəti bir açıqlama. Hər zaman axı nəsə yenilikləri eləyirlər WhatsApp-da. Məli, gəl ki, ən çox dünyada məhz WhatsApp-dan istifadə eləyirlər. Mark Zuckerberg, deməli, Facebook-da belə bir paylaşım edib. Deyir ki, artıq populyar bu messenger-dəki ehtiyat nüsxələri də mürəkkəb şifrələmə mexanizmləri ilə mühafizə olunacaq. Yəni, təhlükəsizlik daha da güclənəcək və hətta deyib ki, WhatsApp komandasıyla deyir, fəxr edirəm ki, onlar təhlükəsizliyə bu qədər deməli, əməl edilər. Həmçinin bir xəbər də yayıldı ki, bilirsiniz də, WhatsApp-da ən sevmədiyimiz məqamlardan odur ki, biz kiməsə səsli mesaj göndərəndə, yazanda və bizə dərhal zəng gələndə o mesaj yarımçıq qalır. Bəli, bəli. Sonra onu ya yarımçıq göndərməliyik, ya da silib təzdən səsləndirib göndərməliyik həmin adama. İndi onun üzərində çalışırlar ki, həmin o mesajlar zəng gələndə yarımçıq qalmasın. Yaxşı məqamdır. İstəyirlər, istəyirlər bunu etsinlər, hələ də edək. Onda, okey, mən o funksiyadan, sən dedin, bax, indi xatırladım ki, doğrudan da səs göndərəndə həmişə yarımçıq qaldı və hər dəfə də əsəbləşirdim, silirdim ki, yenidən göndərməliyim. Əgər o bərpa olunsa, yenilik gəlsə, doğrudan da vaxtımıza da qənaət etmiş olarıq məncə. Və yenilik demişkən, Azərbaycanda bizim hər birimizi maraqlandıran bir yenilik haqda istəyərdim sizə məlumat verim. İcbari bir sığorta üzrə məlumat bazası yaradılacaq, Nazirlər Kabinetinin təsdiqlədiyi icbari bir sığorta üzrə məlumat bazasının formalaşdırılması və istifadə qaydası, o cümlədən həmin məlumat bazasına, yəni elektron informasiya ehtiyatına inteqrasiya edilməli olan informasiya sistemlərinin və resurslarının siyası həmin məlumatlara buraxılış dərəcəsində əksini tapıb. Bu nə deməkdir? Məlumat bazası aşağıda qeyd olunan dövlət orqanlarının və yaxud da qurumlarının informasiya sistemlərindən və resurslarından istifadə etməklə elektron qaydada formalaşdırılır. Yəni Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Səhiyyə Nazirliyi, İqtisadiyyat Nazirliyi, Dövlət Miqrasiya Xidməti məlumatlarına əsaslanaraq artıq icbari tibbi sığorta üzrə məlumat bazası yaradılacaq ki, bu da bizim hər birimiz üçün çox müsbət bir addımdır. Mən əminəm ki, artıq icbari tibbi sığorta yalnız qanunda, yalnız bizim dediklərimizdə yox, artıq real həyatda da öz təsdiqini tapacaq və bütün əhali bundan istifadə edəcək. Zatən məqsəd də budur. Okey, qızım, mən yenə ənəmi davam etdirərək istəyərəm, yenə də dünyada filmlərdən məlumat verim. Artıq yavaş-yavaş, düzdür, nə qədər də vaxt bizim üçün tez uçsa da, reallıq budur ki, qarşıdan artıq yeni il gəlir. Düzdür, biz oktyabr ayını yaşayırıq, amma yeni ilə çox az qalıb. İki ay vaxt qalıb, iki aydan biraz artıq. Və yeni il ərəfəsində ən çox göstərilən film hansıdır? Hansıdır, İlahə? Evdə tək. Bəli, bəli. Mən yol ki demək istəyirdim. Evdə tək. Mən bilirəm hansı xəbərdir. Danış müzakirə edirəm. Və bu filmin remake-i hazırlanıb artıq və bilmirəm nə qədər siz dəstəkləyirsiniz bizim adət etdiyimiz, sevərək baxdığımız filmlərin remake-inə. Mən bu məsələdə bir qədər çox konservativəm. Mən daha çox orijinala meyil göstərən insanım və həmin bu filmdə 12 yaşlı aktor Archie Yates canlandırıb, həmin Michael Culkin rolunu. Bilmirəm nə qədər uğurlu olacaq yoxsa yox. 12
22 noyabrda onun premierası baş tutacaq. Sizə bilmirəm necə təsir edir bu filmlər. Elə filmlər var ki, onlar bir növ turistləri həqiqətən də cəlb edirlər. Həmin ölkələrə. Mən öz təcrübəmi danışa bilərəm ki, məhz Macaulay Culkinin çəkildiyi, evdə tək filminin çəkildiyi o evi görmək üçün mən Chicago'ya getmişəm. Məhz o evi görmək üçün ki, həqiqətən də o ev o qədər böyükdür. Həqiqətən də orada bu proseslər baş verir və düzdür, mən o evə gedəndə həmin evdə təmir işləri gedirdi. Sadəcə hasardan baxmaqla mən kifayətləndim. Amma inanılmaz bir xoşbəxt oldum və mənim bu filmin sayəsində Amerika mənim kimi bir turist qazandı ki, məhz Chicago'ya getdim, gəldim bu filmin çəkildiyi yeri görmək üçün. Sizlər necə təsir göstərir bu cür filmlər? Ümumiyyətlə, uşaqlığınızla bağlı olan filmlər sizi həmin ölkəyə, həmin yerə cəlb eləyirmi? Mən istəyirəm film haqqında danışım. Buyur, buyur. Çünki treylerinə baxmışam. Aha. Yeni gözlənilən filmi treylerinə baxdım, mənə maraqlı gəldi. Çünki belə gəlir ki, bu filmi təkrarlamaq çox çətin məsələdir. Bəli. Yəni, bu ikinci dəfə onu yaratmaq, belə şübhənə yanaşırım mən bu məsələ. Onun davamı da yaxşı alınmadı. Treyler belə deyimdə, hələ ki, mən belə skeptik yanaşıram. Sadəcə bir şey qeyd etməliyəm ki, baş rolda çəkilən uşaq var, ha. Bəli. Özü bu dəfə belə, bu dəfə topuş uşaq olacaq. O Jojo Rabbit filmi var idi, orada çəkilmişdi. Bəli, Wes Anderson. Əgər Wes Anderson kimi orada çəkilib, yadımda deyil, Jojo Rabbit bizim, deməli, layihə rəhbərim sənə sevdiyi filmidir. Rejissor, bilmirəm, Anderson da yoxsa yox, amma Anderson onu çəkibsə, bu artıq o deməkdir ki, bu uşaq istedadlı uşaqdır və hər şey gözəl yaradacaq. Və ən maraqlı xəbər odur ki, Macaulay Culkin bu filmdə çəkiləcək polismen rolunda. Bəli, bu həmin Jojo Rabbit-dəki şirin oğlandı. Macaulay Culkin bu filmdə polismen rolunda çəkiləcək. Uşağın anasını isə Amerikada çox məşhur komik bir aktrisa xanım oynayır və ən yaxşı xəbər odur ki, soundtrack qalıbdır. Soundtrack, çünki həmin filmin soundtrackı möhtəşəmdir. Əladır, əsr o Milad bayramı, yeni il bayramı abu havasıdır. Və burada bir maraqlı məqam var. Bax, sən deyirsən, Macaulay Culkin burada polis rolunda oynayacaq. Bir vaxt uşaq yaşında, 9 yaşında çəkildiyi filmdə indi artıq ata obrazında. Artıq ata da axı, bilirik ki, bu mövsümün əvvəlində artıq övladı dünyaya gəldi. Yəni, çox maraqlıdır ki, uşaq vaxtı çəkildiyi bir filmdə indi çəkilir, amma artıq özünün də bir uşağı var, böyüyüb, məsuliyyətli bir valideynə çevrilib indi. Təəssüflər olsun ki, bir rolun aktoru oldu. Bəli, bəli. O da təəssüf doğurur. Mən ümid edirəm ki, bu yeni aktorda yeni doğulan ulduzun onun taleyini təkrarlamayacaq və indi qısa ara var, qısa aradan sonra biz sizinlə yenə görüşəcəyik. Hə, indi başlayaq görək sosial mediada nələr paylaşılıb. Ümumiyyətlə, bir neçə müddətdir sosial mediaya da aid olan bir xəbərdə əslində bu. Adelin səhifəsini mən hər zaman izləyirəm, ümumiyyətlə, onun yaradıcılığını da izləyirəm. Və artıq təqribən 3-4 gün bundan əvvəl Adel gözlənilmədən canlı yayım elədi öz səhifəsində. Ümumiyyətlə, təsadüfən həmin vaxtı Instagramdaydım. Mən də sevindim, adama bir qədər qəribə gəlir. Xoşuna gələn bir ifaçı, istər aktor olsun, ifaçı olsun, birdən-birə canlı yayında sən onu görürsən və üzbə-üz dayanırsan da sən bir növ onunla. Və gözlənilmədən demək olar ki, başladı öz klipindən, öz mahnısından danışmağa və məhz bu mahnıdan danışırdı, Easy On Me. Təqribən 5 ildən sonra, 2015-də axırı deyil. Demək, bu klipi mən izləyən kimi, məni Adelin Hello klipi var. Hello from the other side. Yəni, mən sizə deyə bilərəm ki, mən klipi izlədim və bir daha arda-arda izlədim. Əvvəlcə bunu izlədim. Sonra gördüm ki, bu mənə çox Hello-nu xatırladır. Sonra Hello-nu izlədim və sonra yenidən bunu izlədim. Və mən sizə əmin edirəm ki, bu klip həmin o Hello klipinin davamıdır. Çünki o klip... Ola bir rejissör eynidir. Rejissördən başqa davamıdır. Nəyə görə? Çünki Hello klipində Adel bir evə girir və öz xatirələrini xatırlayır, necə sevgilisindən bu evdə yaşayıb və s. Və onun baxışlarında ürkəklik, kədər var, çünki sevgilisindən ayrılıb. Bu klipdə isə o həmin o evdən çıxır.
öz çamadanını da yığır, çıxır və çox oxşar məqamlar var. Çünki o evə girəndə də telefonla danışır, deyir ki, ses yaxşı deyil, mən sənin səsini yaxşı eşitmirəm və s. və s. Və bu evdən də çıxanda başlayır onunla telefonla danışmağa, deyir ki, mən sənin səsini eşitmirəm, yox, mən sənin səsini yaxşı eşitirəm, amma sən mənim səsimi deyirsən, yaxşı eşitmirəm. Amma bir səncə, öyle bir gözəl bir ardıcılıq var. İnformasiya ötürüb də əslində. Ümumiyyətlə, qəribdə bax, bu belə deməli, tendensiyaları, yanaşmaları çox sevirəm. Həmişə nədəsə bir ənənə, bir davam axtarırlar. Məsələn, bir şey eləyib, onu oradaca qoyub unutmurlar. Mütləq onu dalın gedirlər. Amma bir düşün, Adel həm də bir informasiya ötürüb. Yəni, orada mən sənə yaxşı işləyirəm, amma burada keçirdiyim günlər falan filan və gəldi, onu yaşadı. Bəli, bəli. Yəni, çox maraqlı məqamdır ki, məhz Hello klipində mən sənə yaxşı işləyirəm deyir. Burada sən mənə yaxşı işləyirsən. Deyir ki, mən sənə yaxşı işləyirəm. Yəni, çox həyatın necə dəyişdiyini göstərir və klipin ortasında da, hal-hazırda çıxan bu klipin ortasında da hər şey rəngarəng olur və Adelin həyatında necə onun çevrildiyini, necə evolyusiya yaşadığını, necə həyatının baxmayaraq ki, çətinliklərdən keçib dəyişdiyini göstərir və onun görünüşü də təbii ki, dəyişir və baxışları da daha sərt olub, daha görünüşü daha gözəl olub məncə. Özünə güvəni daha da artıb. Yəni mən şəxsən Adeli çox bəyənirəm. Bir qədər çox danışdım Adeli haqqında, amma həqiqətən də musiqi dünyasında hal-hazırda gözlənilən bir xəbər idi ki, düşünürəm ki, Adelin albomu da ən azından bu klip qədər uğurlu olacaq. Adətən həmin o üsuldan, o təkrarlanan üsuldan Tarantino istifadə edir. Bəli. Onun bütün filmlərində, digər filmlərdə, filmlərə aid olan mesajlar var. Müəyyən. Mesajlar bəli, var. Əsasən sonda Hələlik sonuncu filmində bir dəfə Hollywoodda, orada ümumiyyətlə bütün filmlərdən belə-belə parçalar yığılıb. Bəli, parçalar vardı. Aha. Bir deməli, sosial mediyadan biz danışırıqsa, Rəşad Əliyev, o da ağıllı insanlardan biri, yeri gəlmişkən intellektual oyunlarda iştirak eləyir komandalarda. Rəşad Əliyev bir deməli, yazı ilə bölüşüb, bir məlumatla, informasiyayla. Düzü deyim, mən bunu bilmirdim. Biləndə elə sevindim, elə sevindim. Harry Potter görürük orada bu şəkildə. Aha. Sən Harry demə, hər yerdə. Sən demə, telefonlarda Siri var, ha, Siri. Bəli, bəli. Hello, deməli, Siri. Siri biz Lumos desə, əvvəl Siri ilə salamlaşırıq. Deyirik, Siri necəsən? O da cavab verir. Sonra deyir, nə sizə kömək edə bilərəm? Biz ona deyirik ki, Lucio, Lucio yadızdadır da, Lucio deməli, əsərdə və filmdə qaranlıqda işığı yandırmaq istəyəndə fənəri. Lucio, bəli. Lucio deyirdilər və həmin o çubuğun ucunda işıq yandırdı fənər kimi. Eyniliklə, Siriyə biz Lucio əmri versək, dərhal telefonun fənəri yanacaq. Mən bunu özüm şəxsən yoxlamışam. Sonra isə Nox desək. Yox, mən də indi eləməyəcəm. Yox, biz əvvəl Sizsiz mən eləyəm. Hə, elə, elə baxaq. Məni göstərin, zəhmət olmasa. Sadəcə məndə Siri rus dilində danışır. Bir dəqiqə. Siri. Bir dəqiqə, səsini verim. Siri. Siri oradan deyir, haycan. Bir prodolcayte, yazı prodolcayte. Lutus. Ha, elə məndə. Yo, yo, çünki o qızı çaşdırdım da ona görə. Bunu təzədən söndürüm və təzədən yandır. Siri. Da. Lutus. Aha. Yo, bir dəqiqə, mən bundan əl çəkməyəcəm. Lumos, mən ona sadəcə düz əmri vermədim, bir dəqiqə. Lumos. Siri. Lumos. Mənim Siri'm bəlkə ağıllıdır, görürüm. Siri. Mən də özüm ki, mən sadəcə olaraq. Əl çəkməyəcəm Siri'dən. Siri. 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 Bir də sakit dəyəm, sən. Lumos. Yandı. İndi gəlin Noxu da yoxlayaq. Aha. Siri. Nox. Bugün bir yenilik oldu bizim üçün de. Lumos və Nox. Lumos və Nox. Lumos və Nox. Hətta Androidlərdə Silencio da var. Silencio deməli nə eləyir? Səsi yığışdırır. Silent sözündən doldu. Necə maraqlıdır. Nə gözəl, görsən qulaq gündə bir dənə bir şey eşitməsə, kar olar deyirlər. Qulaqdan danışmışkən, Apple şirkəti tibbi cihaz olan qulaqçıq yaradacaq. Dəhşətli keçid oldu. Tarixə yazıldı. Bu
tarixə yazıb. Urfan Məmmədli paylaşıb. Urfan həm də İctimai Televiziyanın əməkdaşıdır bilirsiniz. Sabaha saxlama verişində aparıcısı. Məncə odur da, hə. AirPods adlı simsiz qulaq, deməli, qulaqlıqlar bədən hərarətini ölçəcək. Ha belə qamətin düz olmadığını bildirən sensorlarla təchiz olunacaq. Onu da mən ondan almayacağam. Yeni AirPodsların eşitmə qabiliyyəti yüngül və orta qüsurlu olan şəxslərin köməyinə çatacağı da gözlənilir. Bu bir inqilabdır. Mən sizə deyim ki, bir inqilabi dəyişiklikdir AirPods üçün. Və Apple şirkəti bu tibbi cihazı artıq yaratmaq üzərində çalışır. Wow. Demək, mən belə başa düşdüm ki, ziyanlıdır da o qədər. Daha doğrusu bizdə olan... Yəni, məsələn, tam ki, mən qamətimi səhv dursansa, deyəcək ki, qamətin qulağına deyəcək ki, sən qamətin səhv. Və yaxud da ki, hərarətin varsa, artıq sən hərarətini ölçənə qədər... Həkim rolunu oynayacaq. Elə bir həkim rolunu deyəcək ki, sizin hərarətiniz var, Günay xanım, evə gedin, bugün diktabana getməyin və yaxud da ki, əgər kimsə yaxşı eşitmirsə, elə bir problemi varsa, ona hətta eşitməyə də kömək eləyəcək. Əslində, qızlar, üzr istəyirəm, əslində, qızlar, belə ağılı devayslar çoxdur da, saat şəklində var bizim üçün. Hamı istifadə edir, indi artıq eşit olacaq. Ümumiyyətlə, hələ çox şey olacaq. Çox olacaq. Elə düz dedin, bilmirəm, AirPod nə qədər bizim qamətimizin və yaxud da hərarətimizi düzgün ölçə bilər, yəni həkim qədər nə qədər səlis ola bilər bu işdə, amma bizim bir həkimimiz var hal-hazırda, Almaniyanın Lingen şəhərində yerləşən və ölkənin tanınmış klinikasının mütəxəssisi damar cərrahı əslən Kəlbəcərin Günəşli kəndindən olan fəxrimiz Quliyev İslam Arzumanoğludur ki, o öz uğurları ilə demək olar ki, məsələ həmin bu Lingen şəhərində özü haqqında kifayət qədər məlumatlar paylaşılır, onun gördüyü işlər haqqında, yəni belə həkim Həkimlərimiz var ki, mənə elə gəlir, real, canlı həkimlər bu kimi devayslardan daha etibarlıdır. Yəni, ola bilər də o əşyadır, ola bilər cihazdır, haradasa səhv edə bilər. Amma həkimin səhvi bağışlanmazdır. Ona görə onlar səhv etməməzdir. Bilirsən, necə, biz o nəslin nümayəndələriyik. Nə qədər də olsa, hələ həkimə inanan, canlı kiməsə əl vurmağı xoşlayan. Yəni, bizim üçün, tutaqım, nəyəsə toxunmaq çox vacibdir, hiss eləmək, onu başa düşmək. Bizim üçün təbii ki, bu daha qəbul ediləndir. Amma yeni nəsil bəlkə də elə bu yenilikləri daha çox sevəcək, daha çox, daha rahat qəbul eləyəcək. Amma mən istəyərdim ki, biz İslamı dünənləri onun belə gülüşünü, təbəssümünü də görəndə adam sevinir. Dünyanın harasında olursansa ol, bir Azərbaycanlının bir həmyerinin belə uğurlar qazanması adamı sevindirir. Bizim soydaşımız Almaniyada bizim haqqımızda danışdırır, Azərbaycan haqqda danışdırır. Vacib deyil ki, mütləq desinlər ki, Azərbaycan necədir, nətərdir. Belə bir insan artıq bir fikir formalaşdırır mənim qəyər ki. Düzdür. Və mən bilirəm ki, bizi həm də xarici ölkələrdən də bizim həm yerlərimiz izlir. Odur ki, biz hamısına buradan salam göndəririk. Həkimsiniz, mühəndissiniz, fərqi yoxdur peşənizdən. Əsas odur ki, siz orada layiqincə öz işinizi görürsünüz və eyni zamanda Azərbaycanı təmsil edirsiniz və eyni zamanda diktabanı izləyirsiniz. Daha sonra. Davam edək. Bəli, bəli. Buyur, İlahə, buyur. Deməli, Yaşar Əhmədli Facebook istifadəçisidir. Onun hətta xüsusi bir albomu da var öz səhifəsində. Albomun adı... İlahə, o bizim qonağımız da olub. Savad Qıcqıranda. Albomun adı belədir. Deməli, harada ki, səhv, qramatik səhvlər falan görəndə çox güman ki, yerləşdirir həmin o albomu. Tam olaraq baxmamışam. İndi bu şəkilə baxaq, zəhmət olmasa. Reklam yazılıb, divara vurulubdur, ya qapıdır bu, bilmirəm. Və qapıda, çünki yazıblar. Qapını örtün, burada işləyənlər, işləyənlər əvəzinə, işləyənlər pinqvin döyürlər. Əslində deyirlər, pinqvin deyirlər yəni, amma pinqvin döyürlər. Necə ilə yazıblar və mən deməli bu... Deyilir, onun səhifəsində gördüm, Leyli yazıb ki, deyil, mən çoxlu fikirləşdim ki, pinqvinləri niyə döyürlər? Niyə pinqvinlər? Kim döyür pinqvinləri? Pinqvinlər niyə döyürlər? Onları döyürlər. Sonra deyil, başa düşdüm ki, pinqvin deyirlər. İndi bilmirsən burada nəyə güləsən? Yazılan səhv qramatik səhvlərə mi, yoxsa içəridə işləyən insanları pinqvinə bənzətməklərinə mi? Yoxsa üç dənə nida işarəsinə mi? Nida işarəsi olsa bir dənə də qoysa, o mənanı kəsb edir. Üç dənə də qoyulan nida işarəsi. Amma yenə də maraqlı, sağ olsun belə paylaşımları eləyən insanlar. Valla doğrudan adamın gününə rəng qatırları. Baxarsan,
sen sadece gülümsüyüp keçirsen ki, belki de onlar özü fərqindədirlər düzgün yazmadıklarını. Sadece yazırlar ki, əşi, ben yazıram, siz de gülün. Ve dünən karşıma bir şekil çıxdı. Həqiqətən de bu düşündürücü bir fotodur əslində. Deməli, bir insan görünür ki, dünyasını dəyişib və o biri dünyadadır və qalıb indi iki qapı arasında. Daha doğrusu iki qapından birini seçməlidir. Birinci qapıda yazılır ki, sən orada yanacaqsan, yəni yanıb kül olacaqsan. İkinci qapının üzerinde yazılır ki, heç vaxt sona çatmayan Zoom meeting olacaq. Birincide tongaldır, tongala atacaqlar. Ha, yəni ki, bu insan adam seçim qarşısında. Qarşısı qalıb ki, görəsən, mən tongalda yanmağı mı seçim, yoxsa sonsuz bir Zoom meetinglər seçim. Yəni, həyatımızın reallığı budur ki, insanlar bu dəqiqə Zoom meetinglə və baxsın, Zoom meeting deydim, Zoom meeting deydim. Call, call. Mən təzə özümə belə bir şey eləmişim. Bir soruşanda, məsələn, indi bir seminara qatılıram, bir həftədir, call bitmir. 6 ay bundan əvvəl qeydiyyatdan keçmişdim falan filan. Yəni, nəticə haqda sizə məlumat verəcəm və məndən soruşanda sən nə edirsən? Bir dənə söz deyə bilirəm, call-dayam, call-dayam və call bitmir. Və burada, indi arxada dayanan o qırmızı, indi deyək ki, o Əzrail mi deyək, şeytan mı deyək, bilmirəm onun necə adlandı. Şeytandır məncə. O özü belə təəccüblə qalıb ki, ağız açıq qalıb ki, bu adam bilmir nə seçsin. O da deyək ki, mən hələ də fikirləşirəm, Zoom meetinglərimi seçim, yoxsa yanmağı mı seçim? Yox, Zoom meetingi seçdim məncə, evi yoxdur, yanmaqdan yaxşıdır, yenə sakit oturacaq. Çox heyif ki, onun başqa seçimi yoxdur, yəni iki seçim var, ikisi də onun üçün cəhənnəm əzabı kimi görsənir. Və Nazim Hikmət, biz hər gün Nazim Hikmətdən... Mən belə görürəm ki, hər gün nəyəsə bir söz deyirik. Səma da çox sevir. Səma, salamlar. İnsan insana söyləmədiklərindən ibarətdir. Necə gözəl deyib. Nazim Hikmət. Yəni, insan insana demədiyi qədərdir. Yəni, hansısa bir fikri, bir söz var, hansın ki, sən bilirsən ki, bunu deməlisən. Mütləq o adam bunu eşitməlidir, bilməlidir. Bəlkə də hansı elə bir şeydir ki, o səni incidib, deyib. Amma sən ona söyləmədiyin qədərsən, demədiyin qədərsən. Yəni, sən o qədər insansan. O birisi nə qədərdir, onu bilmirəm. Onun haqqında heç nə demir. Amma sən məhz söyləmədiyin qədərsən. Çox dərin fikirdir. Gərək oturub fikirləşəsən. Mənə aid deyil, qətiyyəm, çünki mən hər şeyi söyləyəm. Söyləmək lazım. Yox, elə söylədiyin qədərsən də, həm də onun o tərəfi də var. İlahə, söyləmədiyin qədər, həm də söylədiyin qədər deməkdir. Yəni, nə qədər ki söyləmirsənsə, o söyləmədiyin qədərsən, həm də söylədiyin qədərsən. Yəni, hərə öz variantını seçir də, belə bir şeydir. Mən ümumiyyətlə, bu belə bir əziz, bu belə pafoslu, hədən artıq belə romantik, aforizmlər, ona münasibətim belə, yəni, yumurla yanaşıq. Amma romantikanı sevirəm, bilmirəm necə. Mən həmişə deyirəm ki, Nazim Hikmət bizim müasir dövrümüzdə olsaydı, məsələn, onun yazdıqlarını falan, bir də Yeseynin haqda ilə düşünürəm. Mən düşünürəm ki, mən onların dəhşətli fanatı olacaqdım. Özüm mən fanat ifadəsini, ümumiyyətlə, o şeyi çox qəbul eləmirəm. Amma özüm üçün fikirləşirəm ki, yaxşı ki, onların müasiri olmamışam. Çünki bu prinsipimdən vazgeçməli olacaqdım. Sadəcə, mənə gəl ki, bu kimi iki başlı ifadələr, yəni iki başlı deyəkdir. Düşündürür adamı. Düşündürür, adamı yorur beynini. Yəni, sən onu düşünüb nəticə çıxarana qədər bütün məsələnin romantikasını itirmənə görə. Axşam lazım, axşam oxumaq. Biri var ki, biri var qeyri-adi bir fikir və qeyri-adi bir aforizm, həqiqətən dərin mənalı, yəni mən indi müzakirə etdiyimiz məsələni demirəm, ümumiyyətlə deyirəm. Onda başa düşürsün, kimsə yazır, bölüşür deyir sənə, düzdür, sən də onu müzakirə edirsən. Amma biri var banal, stereotip bir düşüncədən, misal üçün də, misal üçün, günəş gün orta çıxır, ay axşam çıxır. Yəni, bu qədər belə banal bir fikir ki, biz ona hamur bilirik. Sən getdin mənə də özünlə aparır. İlahə, İlahə, sənə bir də söz deyim. Fəlsəfə bundan başlayıb da, sən bilirsən də. Yəni, məhz fəlsəfi düşüncələr günəşin haradansa gəyib çıxmağından başlayıb. Qədim Romada çox yaxşı imkanlı insanlar oturublar, hər şey var, yemək var, su var, çay var, hər şey var. Neyə, niyə? Aha, durublar və günəş niyə buradan çıxır? Yəni, fəlsəfənin əsası məhz bizim indi gülüb keçdiyimiz o banal məsələlər. Bu o demək ki, biz o qədər ağıllı olmuşuq ki, hal-hazırda vaxtı ilə... Fəlsəfənin yarandığı mövzulara belə gülünç. Təbii ki, yəni insan axı bir inkişaf prosesi keçir. Yəni biz o vaxtda məsələn tutaqım durmuşlarmış ki, əgər yağış yağırsa ilahənin sözünə, sən mütləq islanacaqsan. Bu elə bir həqiqətdir ki, sən bunu kənara keçə bilməyəcəksin. Söyləmək məsələsi var, Nazim Hikmətin söylədi ki, insan insana söyləmədiklərinə ibarətdir. Siz təsəvvür edin ki, hər birimiz
digər insanlara ürəyimizdə olanı söyləsək, söhbət negatifdən getmir. Yəni, hər şeyi açıq danışsaq, həyat necə də asanlaşar? Düz deyilmi? Misal üçün, kimsə kimdənsə inciyəndə, fərq eləmir, ailə olsun, iş olsun, qonşular olsun, yəni istənilən münasibətlər. Açıq bir-birimizə desək ki, sən bunu etdin, bunu dedin, bu mənim xoşuma gəlmədi, xahiş edin, bir də bunu etmək, misal üçün, mənim könlümə dəydin, o da deyəcək, hə, bağışdı, bir də bunu. O kim ki qalır, o fikirlər ki qalır, küsür adı bir-birində saxlayırsa, o hamısı nəyə gətirir, xəstəliklərə gətirib çıxarır, sonra o davam eləyən gərginliyə gətirib çıxarır. Düzdür. Bəli, bəli. Ona görə biz istəyirik stresdən uzaq olaq, beynimiz dincəlsin, ruhumuz dincəlsin. Bunun üçün də həmçinin nə etmək lazımdır? Gəzməliyik ki, gözəl yerlərlə tanış olaq. Bizim sırada gəzməli, görməli rubrikamız var. Gəlin görək, bu dəfə haralı gəzib görmüşük. Ötüb keçdiyimiz binaların əslində necə maraqlı tarixə malik olduğunu çoxlarımız bilmirik. Bugün gəzməli və görməli olduğumuz məkan Nəriman Nərmanovun ev muzeyi olacaq. Muzey ilə tanışlığa yemək otağından başlayırıq. Çılçıraqlarla işıqlandırılmış otaqda Nəriman Nərmanovun uşaqlıq və gənclik illərinə aid sənədlər, müxtəlif materiallar, Nərmanovun və 20-ci əsr Azərbaycan ziyalılarının şəkilləri nümayiş etdirilir. Bunların arasında ən çox diqqətimizi çəkən isə Nərmanovun Tiblisdəki evinin maketi olur. Çox təəssüf ki, indi həmin evdən əsər əlamət yoxdur. Bircə bu maketdən başqa. Muzeydəki maraqlı eksponatlardan biri də ötən əsrin qədim Bakısının foto güşəsidir. Şəkillərdə isə neft mədənlərində baş verən yanğın, fəhlələrin çətin iş şəraiti öz əksini tapıb. Məlumat üçün onu deyək ki, Nəriman Nərmanovun ev muzeyi 4 otaqdan ibarətdir. Bura yemək otağı, qonaq otağı, yataq otağı və həkimlik kabineti daxildir. Muzey haqqında daha ətraflı məlumatı bizə bələdçimiz Vəsilə Salmanova danışacaq. Bu otaqda onun yeganə geyim əşyası qara gül papaq nümayiş olunur. İstifadə elədiyi tarı bu otaqda nümayiş olunur. Tarda çalmağı bacarırdı. Qori seminariyasında oxuyarkən boş vaxtlarında tar çalmağı öyrənmişdi. Görkəmli dövlət xadiminin iş masasının üstündə müxtəlif sənədlər, gündəlik qeydlər dəftərçəsi və bir də o dövrə aid telefon aparatını görürük. Bu əşyalara baxdıqca gözlərimiz önündə o dövrün qaynar siyasi abu havası canlanır. Otaqda isə qəribə bir sükut hökm sürür. Vəsilə xanımın bələdçiliyi ilə yataq otağına daxil oluruq. Bu otaqda Nərmanovun xatirə əşyaları, mebel, çılçıraq, saatı, təsbihi, oğlu Necəfə yazdığı bitməmiş məktub özünün və oğlunun ölümü ilə bağlı materiallar nümayiş etdirilir. Bu otaqda əşyalar onun xanımının şəxsi cihizləridir, özünə aid olan əşyalardır, qorunub saxlanılır. Ləçək turunç xalçası Nərmanovla ailəsində məxsus olan əşyalardır, xanımının sandığı cihizliyi bu otaqda nümayiş olunur. Sonuncu, dördüncü otaq isə Nəriman Nərmanovun tibb otağıdır. O vaxtaşırı bu kiçik otaqda xəstələrini qəbul edər, onların sağlamlığının keşiyində durardı. Nərman Nərmanov hər həftənin cümə günləri müqəddəs gün olduğu üçün xəstələri pulsuz qəbul edirdi. İmkansızlardan ümumiyyətlə pul almırdı, hətta reseptin altına özü belə pul qoyurdu ki, müsəlman hər şeyə pul xərclər, amma dava dərmana pul xərcləməz. İlk tibbi əsər, onun əsəri tibbi və İslam əsəri olmuşdur. Dövrünün ictimai siyasi xadimi, publisist, dramaturq, müəllim, həkim Nərman Nərmanovun ev muzeyinin yerləşdiyi ünvan isə paytaxtın mərkəzində, İstiqlaliyyət küçəsində yerləşir. Qeyd edək ki, muzeyə giriş ödənişsizdir. Çox maraqlı bir süjet idi və biz burada öz aramızda da danışdıq ki, çoxdandır o müzeyə getməmişik. Mənim xatirimdədir ki, mən uşaq olanda səhv eləmir, sonra getmişdim məktəbdən və çoxdandır ora getməmişik, doğrudan da yenə də getmək lazımdır. Yəqin ki, uşaqlar gedirdilər koronavirusa qədər, amma onların da əlindən bu imkan alındı. Ümumiyyətlə, Nəriman Nərmanov Azərbaycan tarixində yəni bir mənalı qəbul elə olunmayan şəxsiyyətlərdən biridir. Onun haqqında həmişə fərqli, təzadlı fikirlər olur. Mənim çox sevdiyim bir
Mehriban xanım Ələkbərzadə bizim rejissorumuz bilirsənsə onun filmlərində, məsələn Azərbaycan tarixinə dair filmlərdə onun haqqında çox maraqlı faktlar həmişə deyirdi. Çox diqqət çəkən maraqlı faktlar paylaşırdı. Belə araşdırmalar mənə elə gəlir ki, hər birimizə, həm gənc nəsilə, həm bizə yeni nələrsə öyrədir. İlahənin nəsə sözü var? Amma deyəsən ya. Var, var, bəlim. Usat bir dəqiqə, mən biraz sizi pis eşidirəm deyə. Ay, səsini bir dəqiqə davam edək, xarş edirəm. Elə ev muzeyindən danışmışkən, biz elə sürətə baxa-baxa bir anlıq fikirləşdim ki, nə ayıb olsun mənə ki, mən Nəriman Nərimanovun ev muzeyinə getməmişəm. Sonuncu getdiyim Səməd Vurğunun ev muzeyi idi. O da ki, bir neçə il bundan əvvəl idi. Yəni, ev muzeylərinə getmək ənənəsini mən hiss edirəm ki, inkişaf etdirməliyəm özüm-özümdə. Daha çox muzeylərə gedirik, amma ev muzeylərinə getmək ənənəsi bir qədər onu mən də özümdə inkişaf etdirməliyəm. Və baxanda da bir qədər elə günahə dedim ki, ayıb olsun ki, mən gedib... Yox, mən qəbul eləmək sənə. Sənə ayıb olsun sözünü dedizdirmərəm. Dünənləri o boyda dağa çıxmışsan. Sonra nə bilim, dil öyrənirsən, burada xarici dil öyrənirsən. Bu qədər əziyyət çəkirsən, burada da özünə ayıb olsun. Görürsən, başım o qədər elə şeylərə qarışır ki... Özü də ödənişsizdir. Ödənişsizdir. Və Nəriman Nərimanovun... Hə, buyur İlahə. Hə, davam edə bilərəm. Sözü yarımçıq kəsir. Yox, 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 buyur əzim, buyur. Hə, deməli, mən düzü deyim, həmin o ev muzeydə olmamışam, qızlar tam səmmi. Sadəcə maraqlandım dünən, oxudum biraz, baxım, görüm nə var, nə yox. Qeyd olundu sücretdə ki, 1913-1918-ci illərdə orada deməli yaşayıb, Nəriman Nərimanov. Maraqlısı budur ki, o vaxtda da qırmızı lent kəsilirdi. Deməli, 77-ci ildə, noyabrın 6-sında açılıb həmin bu ev muzeyi və qırmızı lenti kəsən məhz o vaxtda Kompartiyanın birinci sədri Heydər Əliyev idi. Muzey haqda, deməli, maraqlı nədir? Təsəllən ki, bina əvvəl 2 mərtəbəli olubdur. Üçüncü mərtəbəni sonra deməli ora tikiblər. Özə ki, həmin o bina bir iş adamı, Babayev soyadlı iş adamına məxsus idi. Sonradan isə artıq deməli Nəriman Nərimanov orada yaşamağa başladı. Və onun evi məhz ikinci mərtəbədə yerləşir. Özə ki, o vaxt axı Sovet Azərbaycanında yadızda da Kiril əlifbası idi və sözlərin sonunda rus dilində tvördi znak deyirik biz ona. Doktor, misal üçün doktor 6 hərfdən ibarət, amma qapının üstündə doktor və sonunda həmin o hərfdən? O hərf var, əlavə bir hərf var, bəli. Və sanki baxan kimi artıq qapıdan içəri girəndən əvvəl də sən anlayırsan ki, neçənci illərə aiddir. Hətta Nərimanov soyadının sonunda da var həmin o hərf. Dörd otaqdır, yataq otağıdır, qonaq otağıdır. Qonaq otağı mütləq şəkildə ayrı olmalıydı. Kabineti idi və yemək yeyilən otaq, belə deyək. Və qızlar, maraqlı bir xəbər, deməli, o qonaq otağı var, məhz Nəriman Nərimanovun toyu o qonaq otağında baş vermişdi. Həm nigah mərasimi və həmçinin toyu Gülsüm xanım Mirkazım qızı. Mənim o xanımıdır, onunla evlənəndə. Və hər otaqda divarda olan şəkillər fərqlidirlər, ayrılırlar. Və misal üçün, qonaq otağında o vaxtın ziyalıları, deməli, qonaq gəlirdilər. Ona görə daha çox onlara aid olan şəkillərdir. Sonra Nəriman Nərimanov, misal üçün, məscidlərdə olanda, müxtəlif iclaslarda, xalqla görüşəndə, bax, həmin o şəkillər orada yerləşdirilibdir. Şəxsi əşyalar da həmçinin, onun papağı da var, xüsusi o papağı. Misal üçün, yataq otağında artıq oğlu Nəcəflə olan şəkillər var. Həlak olan oğlu ilə. Yəni, görürsünüz, hər otağa aid olan bir məsələr var. Onun oğlu Böyük Vətən müharibəsində həlak olmuşdu. Həmçinin yataq otağında tar da var. Çünki Nəriman Nərimanov tarda ifa eləməyi çox sevirdi. Bir də bir maraqlı xəbəri oxudum ki, mən sizə bir şey saxladım. Davam edeyim, qızlar. Buyur, buyur, davam edin. Deməli, maraqlısı bir də budur ki, həmin o ev muzeyində olan sərgilər, onlar hətta onları sanki elə bir ki, hərəkət edirdi. Necə binalar hərəkət edirlər bəzən. Yəni, o sərgiləri, o şəkilləri oradan götürüb, başqa bir yerlərə aparıb, orada nümayiş edilətdirirlər. Misal ki, 2010-cu ildə Nəriman Nərimanovun ev muzeyi köçmüşdü Qobustana.
Qobustanda deməli Aşıq Rıza adında mədəniyyət evində nümayiş olunmuşdu. Sonra isə qayıtdı yenə həmin o evə. Və hələ də indiyənə kimi müxtəlif tematik tədbirlər keçirilir ev muzeyində. Onlardan biri də hər il aprelin 14-ü Nəriman Nərmanın anadan olan gündə orada onun pərəstişkarları, ziyalılar toplaşırlar. Yəni həmin gün biz ora geçsək maraqlı insanları görə bilərik. Amma mənə gəlir ki, məhz belə ev muzeyləri evin özündə olanda çox maraqlı olur. Çünki elə bil ki, sən hiss edirsən ki, bu adam burada yaşayıb, o hərəkət eləyib və o elə doğrudan enerjisini, ruhunu hiss edirsən və ev muzeyinin özündə olanda daha maraqlı olur. Nəriman Nərmanovla bağlı çox sağ olun, çox gözəl məlumatlar oldu və mənim həmişə xatirimdə qalan bir şeydir. Atatürklə söhbətində o türklərlə bağlı deyib ki, biz bu borcu Qurtuluş Savaşında kömək eləyib Azərbaycan və ki, biz bu borcdur, borc olaraq bunu qaytarmaq, yəni mütləq qaytaracağıq. Amma Nəriman Nərmanov qayıdıb ki, biz qardaşıq, qardaş qardaşı kömək eləyəndə ona borc vermir və bu qardaş ənənəsi indiyənə qədər də davam eləyir. Nərmanovla bağlı bir dənə Aysel söz demək istəyirəm, onun heykəli bizim evimizin düz yanındadır və mən hər gün işə gedəndə falan gedəndə onun heykəlini mütləq görürdüm və hər dəfə də gedəndə indi evlər tikilib falan filan biraz elə bil ki, çox da görsənmir. Amma hər dəfə elə bil keçəndə özü özümə də deyirdim, deyirəm bu kişidən də salamlaşmamış işə getmirəm, mütləq ona salam verib gedirdim. İndi artıq çıxdığım küçədə evlər qarşısını örtüb çox elə də görmürəm. Doğrudan da çox əhəmiyyətli bir şəxsiyyət Azərbaycan tarixi üçün və mən əslində çox sevinirəm ki, Azərbaycanda belə dəyərli insanlar çoxdur. Yəni o tək deyil, bizim belə şəxsiyyətlərimiz çoxdur. Sən elə biraz əvvəl qeyd elədiyin Nəriman Nərmanovun Atatürkə Türkiyəyə etdiyi o dəstək köməkliyindən danışdın. Təqribən dünən, yoxsa sıraha gün. Heykəli də bəli hal-hazırda görürük. Sıraha gün mən metroya minəndə, çox qəribədir, bax sən danışırsan, mən həmin o dejavu yaşayıram sanki. Arxada iki nəfər oğlan dayanmışdı və bir oğlan digərinə məhz bu hadisəni danışırdı. Nəriman Nərmanovun Atatürkə, yəni Türkiyəyə göstərdiyi dəstəkdən danışırdı. O birisi də deyir ki, doğrudan deyirsən, yəni belə olub, deyir, hə, bütün hər yerdə yazılıb, gir, bax, oxu ki, necə Nəriman Nərmanov Türkiyəyə yardım göstərir, qızıllar göndərir, Atatürk onu geri qaytarmaq istəyir, deyir ki, biz qardaşıq, yəni bizim aramızda borç söhbət ola bilməz və sən eyni hadisənin hal-hazırda danışırsan. Sən bir növ dejavu yaşadım sanki. Ümumiyyətlə, ev muzeylərinə gedəndə məlumatlı olmaq çox gözəldir. Yəni, mən xatırladım Səməd Vurğunun ev muzeyinə gedəndə ki, biz öncədən məlumatlı olduğumuza görə hər küncdə olan o xatirəni yaxşı görə bilirdik. Amma neysə öyrənirsən təzə. Öyrənirsən təbii ki. Amma sən məlumatlı olanda bir növ gözünün qabağında canlanır o proseslər, deyilən bütün oxuduğun hər bir şeylər. Ona görə də sizin əgər planınız varsa, həftə sonu gedəsiniz məhz Nəriman Nərmanovun ev muzeyinə, biraz da araşdırın, ilaha kifayət qədər məlumat dedi. Çox ətraflı məlumat verdi. Bir daha YouTube-dan bizim verilişə baxa bilərsiniz, əgər oxumaq istəmirsinizsə və daha sonra həmin ev muzeyinə gedə bilərsiniz. Və bizim sırada rubrikamız olacaq. Oy, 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 oy. Bu rubrikada... Oy, oy, hərə fərqli intonasiya ilə oy dedim. Və bu rubrikada biz ümumiyyətlə adını Hollywood kino tarixinə, dünya kino tarixinə çox fərqli bir həkim obrazı ilə yazdıran biri haqqında danışacaq. Təbii ki, biz deyəcəksiniz ki, baxandan sonra onun tək bu obrazı yoxdur, tək bu rolu yoxdur. Amma gəlin etiraf edək ki, o öz damğasını məhz bu rolundan qoydu. Gəlin görək, biz kimdən danışırıq? Məhz sujetin sonunda izlədiyimiz və Oscar mükafatı qazandıran ata filmə baxdıq. Həqiqətən də Anthony Hopkinsin bu yaşda və qeyd edin ki, o bu yaşda Oscar mükafatı alan yeganə adamdır hələ ki. Və özü də gözlənilmədən istirahat edirdi və ona birdən-birə zəng etdilər ki, sən Oscar mükafatı qazanmışsan, məhz ata filminə görə. Çox təsirli filmdir və burada Alzheimer xəstəsi olan bir yaşlı insandan gedir söhbət və təbii ki, bilirik ki, bu xəstəliyə tutulanlar yavaş-yavaş öz yaddaşını istəmədən itirirlər və çox təsirli filmdir. İnsan onu sakit izləyə bilmir. Sən də izləmişsin. Mən indi onu görəndə təzədən ürəyim sıxıldı. Doğrudan çox belə onun qızının yaşadıqları da mənə çox təsir eləyirdi. Yəni, o qızın
necə deyim, çarəsizliyi, o insanın öz həyatını fərqli-fərqli otaqlara keçəndə fərqli-fərqli elə bir dünyaya girirdi, fərqli bir yerə girirdi. Nə bilim, ancaq filmin sonuna qədər düşünürdüm ki, bu necə bitəcək bir və bir dənə də onu deyirdim ki, yəni heç kimə belə bir, yəni belə həyatının belə bir sonluğunu doğrudan insan arzulamır, amma həyatdır, həyatda hər şey yaşayır. Əslində bu Altgamer haqqında danışanda mən Aşkar Farxadi var, İran rejissoru, onun boşanmış Azərbaycan deyəsən belə tərcümə olunur. Boşanmış adlı bir filmi var. Orada da bir oğlandan, kişidən gedir söhbət. Onun da atası Alzheimer xəstəsi olur və ona deyirlər ki, sənin atan onsuz da hər şeyi unudur və sən onu sadəcə olaraq tərk edib gedə bilərsən. O deyir ki, ola bilər o hər şeyi unudur, amma mən unutmuram, o mənim atamdır. Yəni çox həssas bir mövzudur Alzheimer xəstəliyi. Dəfələrlə filmləri izləmişik. Bu da mənə elə gəlir ki, o filmlərin ən piki hesab oluna bilər. Gör necə film bizi apardı. Bəli, mən doktor Lektordan danışmaq istəyirdik, gəldik, görür hara gəldik, çıxdıq. Qızlar, mən sizi qaytarıram buralara həmin o filmdən. Sadəcə bir şey demək istəyirəm ki, o dərəcədə emosionalım, mən ümumiyyətlə Anthony Hopkins haqqında danışdım. Çünki bir var bütün dünya, bir var Anthony Hopkins. Bəli. Dünya kinematografiyası, bir var Anthony Hopkins. Anthony Hopkins möhtəşəmdir, dahidir. Nə bilim, yaxşı mənada dəlidir. Sözün yaxşı mənasında bu insan dəlidir. Mən də biraz dəliyəm, ona görə onu daha çox sevirəm. Yəni, bu insan, siz onun mimikasına baxın, siz onun İnstagram səhifəsinə baxın. Bəli. Nələr edir orada? Bilmirəm, bu insan kosmosdur, bu yad planetlidir, bu möhtəşəm bir adamdır. Özü geri gəlmişkən, bu axı məhz Quzuların Susması filmindən sonra məşhurlaşmağa başladı. Onda da onun ödəç gənc də deyildi. İnstagramına baxın. Hər gün nəsə bir şey paylaşır, hər gün nəsə bir rəqs oynayır, gözəl köynəklər geyinir, kef edir. Rəsm əsərini özü çəkir, gözəl piyanino da ifa edir. Bəstəkar da həm də, bəli, həm də bəstəkar. Bəstəkar da onun valislarını da başqa insan ifa edir. Deməli, alkoqalizmdən əziyyət çəkibdi, yalnız 75-ci ildə qurtula bilibdi bu xəstəlikdən. Gənc olarkən valideynləri ilə birlikdə çörək pişirirdi, onların belə ailəvi bir biznesi var idi. Heç vaxt əlaçı olmayıb geri gəlmişkən, hətta ona deyirdilər ki, heç elə də istedadlı deyil. Amma sonradan kinoda artıq fəaliyyət göstərməyə başlayanda Laurence Olivier'nin dublöru olubdu. Təsəvvür edin ki, necə möhtəşəm bir aktördür. Bundan başqa, deməli, Jodie Foster'ı həmin o Quzuların Susması filmində əməli başda əsəbləşdirirdi, çünki improvizasiya edirdi. Fosterin ləhçəsi, Amerikan ləhçəsi bunu xoşuna gəlmirdi, deyək bu axı, Britaniyalı, İngilisdə və onu sataşırdı. Onun ləhçəsini tam belə təkrar eləyirdi, Jodie Foster əsəbləşirdi və filmdə daha maraqlı reaksiya əmələ gəlirdi. Bir rolun ifaçısı olmağından qorxurdu, amma heç də belə olmadı, çünki digər möhtəşəm rolları var. Bir mətni yadda saxlamaq üçün eyni mətni 200 dəfə təkrarlayır, 200 dəfə. Niyə? Çünki bunun xəstə bir problemi var, disleksiyadan əziyyət çəkir uşaqlıq illərindən. Ona görə də elə məktəbdə yaxşı oxumurdu. Ona görə oxumaq çətindir deyə daha çox ucadan oxuyur ki, yadında qalsın mətn. James Bond haqda filmdə çəkilə bilərdi, lakin çəkilmədi mənfi rolda. Amma James Bondun Amerika variantı olan Mission Impossible-da çəkilibdir və yeganə personajdır ki, o filmdə məhz Mission Impossible sözünü deyir. Çünki adətən onlar deyilər, yox, possible, amma bu bizi deyir ki, impossible-dır. Orada da bir dəli profesor rolunda çıxış eləyir. Sonra The Edge filmi var, orada ayı var, Grizzly ilə yadızadı, güləşir. Bəli, bəli, bəli. Həmin o filmdə buzlu çayın içinə düşüb sətəlcəm olur və əməli başlı xəstələnir. Şükür Allah ki, sonradan hər şey yaxşı olur, səhhəti ilə problem olmur. Qışda Şir filmində, məşhur bir filmdə, klasik filmdə, orada atın üstündən yıxılır, qolunu sındırır. Yəni, aktor sənəti elə də asan sənət deyil. Adətən elə personajları oynayır ki, onların xasiyyəti onun əsr xasiyyətindən tam fərqlidir. Yeganə bir rolu deyə bilərik ki, tamamilə Anthony Hopkins öz rolunda çıxış eləyibdir. Bu da ən cəld indian filmidir. Orada Bert Monroe rolunda çəkilib. Özü də deyir ki, Bert Monroe tam olaraq mən özüməm. Üç dəfə evli olubdur, indi üçüncü dəfə evlidir. Stella Arroyo, kolumbiyalı aktrisadır. Ad günü dekabrın 31-i idi. Hər dəfə qeyd edirsən sən, ilahi bilirəm. Həyat yoldaşına olan qızı ilə təəssüflər olsun ki, heç münasibəti yoxdur və buna çox normal yanaşır ata olaraq. Ata filmində çəkilib, deyir ki, bu normaldır, insanların xasiyyəti tutmaya bilər, hətta ata qız da olsa belə. Sonra Sərdir, bilirsiniz bu. Bəli, bəli, əlbəttə.
daha sonra ne diyebilirim? Instagram ve TikTok'u var. TikTok. Bəli, dəhşətdir bu. Mənim de TikTok'um var. Niye təəccüblənirsiniz? Mənim de TikTok'um var. Bu insanın ne kadar enerjisi, o kadar parlaq bir insandır ki. Yani hardan baxırsan onu bacarır. Hardan eşəlirsən, tapırsan, görürsən ki onu da bacarır, bunu da bilir. Salma Hayek'lə çok yakın rəfiqədlər. Onun en yakın dostudur. Ve ben her ikisinin Instagram səhifəsini izleyirəm. O onun evine gedir rəqs edir. Bu bunun evine gelip rəqs edirlər. O kadar güzel, şen bir hayatları var ki. Məhz Lektor Ganibal rolunda ona uğur gətirməyinin bir səbəbi də odur ki, o bütün film boyunda, yəni 2 saata yaxın təxminən film uzanır və o sadəcə olaraq 16 dəqiqə ekranda olur. Yəni 16 dəqiqə biz Anthony Hopkins'i görə bilirik və bu 16 dəqiqə ərzində o gözlərini qırpmır. Və onun da filmi daha belə təsir edən, daha vahiməli edən də məhz onun gözünü qırpmayaraq qarşıdakı insandan danışmasıdır. Yəni bu həm də ona Oscar qazandırıb. Ümumiyyətlə öz rolunu oynayarken her zaman araştırır, xüsusilə də məhz Ganibal rolunda. Biz bilirik ki, yəni məhz həmin filmdə canlandırılan o psixopatlar mı deyək, yoxsa olduğu kimi deyək. Psixopatlar həqiqətən də Amerikada olan insanlardır. Yəni onlar həqiqətən də tarixçələri var. Və Anthony Hopkins uzun müddət o tarixçələri oxuyub, hətta o qədər ona təsir edib ki, yəni bir müddət oradakı digər aktyorlar da oxuyurlar, onların şokundan çıxa bilmirdilər. Və Anthony Hopkinsin özünün qərarıdır ki, mən gözümü qırpmayaraq baxacağım. Yəni bununla mən bütün o vəhşiliyi, əslində o sakit təmkinlə danışaraq o film boyu, amma o sakit təmkinlə danışmaq ilə o vəhşiliyi, o qəddarlığı birini qarşıdakı insana ötürmüş olur. Əslində bilirsən, bir dənə də məqam var, onun məşhur jurnallardan birinə müsahibəsini oxumuşdum o filmdən sonra, çünki çox tənqid olunmuşdu, əgər xatırlayırsınız da, indiki Kalmara baxmayıblar da, o vaxt cəmaat deyirlər ki, orada deməli vəhşiliyi, insanlara qarşı pis münasibəti təbliğ eləyir film, amma bu Kalmara görməmişdən qabaq idi. Hopkins isə belə bir ifadə işlətmişdi ki, öz qəhrəmanımı ona görə deyir, daha düşünürəm ki, o qəhrəman niyə güclüdür, çünki o həm öz daxili gücünü bilir. Yəni qanibal olaraq bilir ki, nə istəyir. Həm də qarşısındakı insanların istəklərini bilir. Onların istəklərinə uyğun olaraq yaxınlaşır. Yəni o təsadüfü deyil. Həm qurbanın yaşadığı, həm də o insanın yaşadığı. Hər birimizin içində Hopkins'a görə, hər birimizin içində mütləq o hərəkətləri edə biləcək, qanibal ola biləcək qədər, yəni hər birimiz bunu eləyə bilərik. Sadəcə həyat insana elə sıxışdıra bilər ki, elə səni divara sıxa bilər ki, sən bu hərəkətlərin özünü tapa bilərsən. Hər kəsin potensialı var və bu ifadəsi, onun bu müsahibəsi də hətta sonra çox böyük söz-söhbətə məruz qalmışdı, amma o da özünə məxsus şəkildə, İlahənin dediklərindən də gördünüz ki, o da özünə məxsus şəkildə demişdi ki, kino ilə teatrın fərqi ondadır ki, mən kinoda artıq çəkildim, bitdi, mənim missiyam orada bitdi. Teatr isə elədir ki, tənqidçilər danışa-danışa, mən hələ bunu mövsümün sonunacan orada olmalıyam, nəyisə ifa eləməliyim, amma bitdi. Mən buyurdum və mənim öz qəhrəmanım haqda da fikrim buydu. Hopkins'a sevgilərimizi çatdırırıq, İlahi. Mən əminəm ki, o izləsə ki, sən onun haqqında necə məhəbbətlə, necə danışırsa, hər gün o TikTok'a nəyisə yeni bir şey qoyar və yazar. For İlahi Şıxlinska, hə? Mən sizinlə baxdım, qızlar. Məlumatım hələ var, yer gəlmiş ki, ən sevdiyi film onun ən sevdiyi film. Qorxulu filmdir, Rosemary'nin uşağı. Başqa bir ola bilməzdi də. Hə, onu çox sevir. Bir də ki, ətirləri də var bunun, öz ətirləri. Yəni, şəxsi belə bir biznesi var. Bilmiyorum da, hər şeydən məşğuldur. Ən sevdiyi qoxu isə, ətir isə portağal. Portağalın ətirini çox sevir. Və qızlar, dünən baxıram, elə dünən axşam yeni bir yazını dərcələdi Instagramda. Mahnıları zümzüm eləməyi çox sevir. Dünən Volare, yazanı Gypsy Kings mahnı. Onu okudu. Ondan qabaq yenə məşhur bir serialdan olan, amma köhnə bir mahnı. Bella Ciao, Bella Ciao, Bella Ciao. Onu oxuyurdu, onu ifa eləyirdi. Ona baxın, hələ ki, özəl, eynəkləri, Elton John eynəkləri. Mən də onu fikirləşdim, inanırsam. Mavi, sarı saatlarını görəsə, hələ onun o leopard jaketinə bir baxın, bir fikir verin. Çox gözəl köynəklər geyinir, rəngarəng köynəklər geyinir. Mən bilirsiniz nə hiss elədim. Mən bir dənə şey deyim, mən bu Hopkins'dan elə bir hiss eləyəm ki, bizim nəyisə belə oxşar var. Bak, portağalı mən sevirəm, portağal. Onun da TikTok'u var, mənim də TikTok'um var. Eynəyi ikimiz də xoş deyirəm.
böyük sahte olmuşsun. Bir dənə insanları dişləməyi sevmirəm. Aramızdakı fərq bircə budur. O dahi diyor, mən demirəm mən nəyəm, onu siz deyərsiniz. O dahi diyor. Yəni, çox sakit, davranan, yəni dəlliyin yoxdur. Sən həqiqə mən görməmişim. Yoxdur, xob deyirəm de, insanları dişləməyi sevmirəm bir dənə. Hopkins, çox sağ ol sən bizim bugün günümüzü. Ama Hopkins'in dediyinə inansaq, hər kəsin içərisində potensial var ki, insanları dişləyə bilər. Məni əsəbləşdirməyin. Ay, biz Hopkins haqqında çalışdıq. Onun həyatı o qədər genişdir, o qədər zəngindir ki, həqiqətən də nə qədər danışırsan, danışırsan, hər bir tərəfdən onun bir yaradıcılığı var, onun bir bacarığı var. Biz də çalışdıq ki, müəyyən məqamda müəyyən məlumatları sizə çatdıraq və biz yavaş-yavaş İlahə ilə sağollaşırıq. İlahə. Biz sizinlə sağollaşırıq. Çox qızlar, çox danışdın, bağışlayın. Yo, yo, yo. Əla danışdın. Darıxmışam və hər gün mən məlumat alıram. Hiss olunurdu, emosiyalarım hiss olunurdu. Olmasam, darıxıram və istəyirdim onunla bölüşün. Çox sağ ol. Sizinlə. Bu bizim ilk olsa da, ilk ilahiyyə ilə bağlantımız olsa da axırıncı deyil. Odur ki, gözünüz diktabanda olsun ki, bizim sizə hansı daha başqa sürprizlərimiz olacaq. Çox sağ ol İlahə. Sənə gözəl bir gün arzu edirik. Gözəl bir həftə sonu arzu edirik. Bəlkə danışaq elə Nəriman Nərimanovun ev muzeyinə bir yerdə gedək. İkimiz də getməmişik. Odur ki, gözəl həftə sonu arzu edirik. Yaxşı gün keçir. Təşəkkürlər Aysel, təşəkkürlər qızlar sizə də və tamaşaçılara da xoş həftə sonu. Görüşərik, hələlik. Çox sağ ol İlahə. İlahənin gözəl təbəssümü mən əminəm ki, bugün diktaban izləyənləri üçün sisi bir zövq edirdi. Doğrudan mən İlahqanın gülüşünü həmişə sevirəm, onu da deyirəm. Və çox danışmadı İlahə, çox maraqlı danışdın. İndi isə bizim qısa bir aradan sonra sizinlə yenidən görüşümüz davam edəcək. Bəli. Sakit danış. Biz bu günləri çox aktordan danışdıq, kinodan danışdıq, kinolardan danışdıq əslində, uşaqlıq filmlərindən danışdıq. Bizim də elə filmlərimiz, elə xatirələrimiz var ki, o mütləq uşaqlığımızda hansısa bir gözəl xatirəni yenidən canlandırır. Və mən indi elə bir xanımla qarşı-qarşıya oturmuşam ki, çox həyəcanlanıram. Çünki onun baxışı yadımdadır həmin filmdə, indi filmin adını da deyəcəm. Zaten adını çəkən kimi biləcəksiniz. Xalq artisti Xalidə Quliyeva bizim qonağımızdır. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Və Nəsimin filmində sizin o baxışlarınız həmişə məni çox, necə deyim, həyəcanlanırdım. O balaca gənc qızın o yaşadıqları məni həyəcanlandırırdı. Və Fatimə obrazı ilə... Yəni, uşaqlıqda yadımda qaldıqlarını sizə deyirəm. Amma istəyərdim ki, ümumiyyətlə, siz öz sənətiniz haqda danışasınız. Amma əvvəlcə gəlin payız havası ilə başlayaq söhbətimizə. Çünki bugün artıq mən xəzan da gördüm, təbrik edə bilərsən. Bəli, mən axır ki, xəzan da gördüm. Mən neçə gündür xəzan arzulayıram, axır ki, yol yerdə xəzan da gördüm. Özünüz də payız ayında dünyaya gəlmişsiniz və payız sizə hansı əhval ruhiyyəni bəxş edir? Mən də sizi xoş gördüm və sizə yorulmayın deyirəm. Çox sağ olun. Payız təkcə mənim üçün yox, ümumiyyətlə çox insanlar üçün, bir çox insanlar üçün elə bil ki, hətta bax yazarlar üçün, şairlərimiz üçün yaradıcılığa başlayan bir məqamdır, bir aydır, bir fürsətdir. Payız elə bil ki, yaşadıqlarımızı çək-çövür eləmək üçün gözəl bir zamandır. Payız beyni işlətmək üçün gözəl bir vaxtdır. Düşünmək üçün, yəni düşündürən bir məqam, düşündürən bir aydır. Yağışın ən çox yağdığı bir aydır, sərin aydır. Mənim üçün şəxsən, yəni, belə deyim də, sentyabr ayında anadan olmuşam. Sentyabrda məktəblər başlayır. Sentyabrın birində, mənim üçün hələ də birindədir məktəbin, yəni məktəblərin başlanğıc tarixi. Sentyabrda itkim olub, Allah hamının, yəni rəhmətə gedənlərinə, Allah rəhmət eləsin, atamı itirmişəm sentyabr ayında. Və belə, sentyabr bir az kədərli aydı. Amma
dedikləriniz çox başqa cürdür. Yəni, kədərli deyil də, daha çox yeni başlanğıcılar üçün deyil. Bəli, bəli, təkandır. Yeni başlanğıcılar üçün, yaradcılıq üçün bir təkandır. Çox mu fikirləşirsiniz sentyabr ayında, oktyabr ayında? Çox mu fikirlə dalırsınız? Yox, mənim fikirləşməyə vaxtım yoxdur. Ancaq uzanıb yatanda, yatmamışdan qabaq düşünürəm. Yəni, biraz fasilələr olanda, divanda oturub nəyəsə seyr edəndə düşünürəm. Yəni, düşünmə həmişə var da, amma çox ya az olmağından asılı olmayaraq həyatımızın, günümüzün hər günündə nəyəsə düşünürük məncə. Elə söhbətimizin əvvəlində Günay məsələ Nəsimi filmindəki Fatimə obrazından danışdı. İstəyərdim mənə bu obrazdan davam edək söhbətimizi. Mən biraz haşiyyə çıxacağım, mütləq çıxmalıyam. Demək, hər xalq öz mental keyfiyyətlərinə görə və milli mənəvi əxlaqı dəyərlərinə görə ayaq üstədir və bu yolun sonu var. Bunu inkar eləyənlərin yolunun nə əvvəli var, nə axırı var. Yəni, bunu niyə görə dedim? Çünki biz bunu bizim kinolarımızda da görməliyik. Bəli. Bəli. Və məhz bu məqamda biz var ola bilərik. Çünki kino həm təbliğat vasitəsidir, ən güclü təbliğat vasitəsidir, təsir edən bir vasitədir. Kino insanların şuuruna, düşüncələrinə, zövqünə təsir edən bir vasitədir. İlk növbədə mənim üçün bir mənalı olaraq kino sənətdir. Baxın, 72-ci ildə Tofiq Tağızadə ilə işləmişəm. 73-cü Qızıl Qaz filmində, 73-də Həsən Seyidbəyli ilə Nəsimi filmində, 74-də Rasim Ocaqovla işləmişəm tütək səsində və 75-76-da yenə Xoşbəxtli qayğılarını Həsən Seyidbəyli çəkdi. Mənim üçün xüsusi rol yazdı, adını da Xalidə adlandırdı. Rasim Ocaqovun yenə təkrar bağlı qapı arxasında filminə çəkilmişəm. Bax, bu sadalalığım rejissorlar Azərbaycan kino tarixini yaradan insanlardır. Və bunlar Azərbaycan kino tarixində qalan insanlardır və qalacaq insanlardır. Və nə deyim? Mən elə Fatimə obrazını nəyə görə qeyd elədim? Bilirəm ki, sizin həyatınızda çox silinməz bir iz buraxıb həmin bu obraz. Ümumiyyətlə, sujet xətti sizi çox təəccübləndirib. Sujet xətti sizi hətta onun gedişatı sizi kədərləndirib. Və sizin həyatınızda bu obrazın qoyduğu izdən istəyərdim danışam ki, nələri dəyişdi? Fatimə obrazı. Fatimə sizin həyatınızda nəyi dəyişdi? Nəyi dəyişdi? Yəni, kinoya ilk addımlarım idi. Flamingo Qızıl Qazdan sonra. Demək olar ki, mənim yaradcılığımda, kino yaradcılığımda yaşıl ışığı yandırdı. Bu bir mənalıdır. Fatimə obrazına çəkiləndə mənim 20 yaşım var idi. Və mən, demək, təbii ki, Həsən Seyidbəyli faktoru vardı, peşəkar bir insanın. Yazıcı, scenarist, kinodramaturg, yəni bu böyük bir faktor idi mənim üçün. Mən sadəcə olaraq həyatımda yaşadıqlarımı roluma yansımışam, yəni roluma gətirmişəm. Həyatım biraz keşməkeşli olub, 20 yaşım olmağına baxmayaraq, roluma gətirmişəm və bu işdə səbəbi olmağa çalışmışam. Bəlkə də ona görə bu ilk filmim, Nəsimi filmindəki Fatimə obrazım daha çox yaddaşlarda qalıb. Daha çox... Amma çox gənc görsənsiniz, sizdə balaca hətta, siz 20 yaş deyirsiniz. Çox arıq idim. Çox balaca, yəni necə deyim, mənə ilə gəlir ki, 15-16 saçlarınız həmin dövrdə də kifayət qədər... Uzun idi, uzun idi, hürüklərim var idi. Mənim demək, bizim Valoca qrimiyorumuz var idi, Allah rəhmət eləsin, qəni-qəni rəhmət eləsin adlarını çəkdiklərim insanlara. Demək, o mənim saçımı kəsmək istəyirdi, qısa eləmək istəyirdi, parik olmasında. Bu məqamda Həsən müəllim girdi qrim otağına. Valoca dedi ki, Həsən müəllim kəsək saçlarını. Həsən müəllim bir mənə baxdı, sonra saçlara baxdı, üzümdə nə gördüsə, mən ümumiyyətlə emosiyalarımı gizlədə bilməyən bir adamam, mənim üzümdən bilinir, yəni sözə ehtiyac qalmır, hansı situasiyadan asılı olmayaraq. Dedi ki, onun bir dənə tükünə də əl vurmasın, get parik düzəlt, tax onun başına.
Amma sizə necə yaraşır? Amma hiss olun burada paylaşmayın. Mən bilmirdim. Çünki peşəkarlıq var idi. Qrimdə də, kostyumda da, işıqda da, operatorluqda da, rejissorluqda da peşəkarlıq çox vacibdir. Mən o sevgini hiss edirdim. O qədər mənim xoşuma gəlirdi. O nəsiniyə baxışlarınız, o sevgi. Yəni mən ekranın qarşısında həmişə baxanda mən o böyük sevgini hiss edirdim doğrudan. O baxışlarla ötürə bilməsi çox gözəl. Bilirsiniz niyə? Çünki Həsən müəllim ssenarini mənə verəndə dedi ki, get apar evdə oxu. Səhər gəlib deyərsən ki, Kino İttifaqında işləyirdi katib idi. Deyərsən ki, hansı rolu istəyirsən də. Mən də birinci dəfə idi Nəsimə haqqında bu qədər məlumat oxumuş oldum. Baxın, sizi də göstəririk. Bu qədər məlumat oxumuş oldum. Yəni, onun edamına çatanda isə ümumiyyətlə bütün gecəni ağladım və razı qalmadım. Nədən etiraz elədim nəyə ki, bu qədər insanların içində niyə bu adamlar qabağa irəli gedib Nəsimini o cəlladın əlindən qutarmadılar? Yəni, bunu indiyənətən başa düşə bilmirəm. İndiyənətən. Sizə biraz baxaq, biraz burada qadrlar verir. Aparıblar Naxçıvana. Sübh tezdən, gizli yolla. Fəzil deyirlər xəstələnib. Şah onu öz kecavəsində oturub, öz əli ilə dərman içirir. İstəyir, salamat aparsın. Sonluq sizi qan eləmədi. Filmin ssenarini. Mən məhz Nəsimiyə o ssenarini oxuyandan sonra vuruldum. Ümumiyyətlə, təkcə mən yox və tanıdım, kimliyinə tanıdım. Yəni, ümumiyyətlə, Nəsiminin özü, poeziyası bir hadisə idi. Yaranmağın özü bir hadisə idi. Yəni, ilk dəfə və Nəsimidən əvvəlinə Nəsimidən sonra mən bunları anladım. Həq mənəm, həq məndədir, həq söylərəm. Kəlamını hələ heç kim demədi. Nə Nəsimidən əvvəl, nə Nəsimidən sonra. Həq nə deməkdir? Allah mənəm, Allah məndədir, Allah söylərəm. Yəni, bu zirvəyə çatan mükəmməl bir insan sujetdə var idi, senaridə var idi. Və mən o baxışlar məhz ona idi, Nəsimiyə aid idi. Və mən onu sevə-sevə. Gözəl idi və Nəsimdə mənim ən çox sevdiyim məqamlardan da biri. O da o Şəmsi ölümə aparanda. O deyir ki, məni vəsv elə. O da deyir ki, afət vəsv zamanı deyil. O da deyir ki, yalvarıram. Çünki ölümə gedirəm. O çox mənə təsirli gedir. Səni bu hüsnü cəmalı, bu kəmalı ilə görür. Qorxdular haqq deməyə, döndülər insan dedilər. Mənə gəlir ki, qadına ümumiyyətlə qadını başa salan, onu ifadə eləyən ən gözəl kəlamlardan biridir. Qadına olan münasibətdən yəni ki, o hüsnü cəmal və kəmal. Yəni, həm gözəlliklə bir yerdə sənin o ağlını da gördülər, haqq deməyə qorxdular, döndülər, insan dedilər. Çox gözəldi. Çox sevinirəm ki, bizim nəsil, yaşımız da bilirsiniz, tamaşaçılarımız da bilir ki, yaşımız da çox deyil. Hətta dünən də yaşımız da dedilər. Bizim nəsil məhz belə... Elə mənim də yaşım çox. Elə onu deyil, yaşımız çox deyil. Məhz belə filmlərin, belə gözəl sənət əsərlərinin tərbiyəsini almışıq. Deyəsən, o yeri göstərirsiniz. Qızlar, ağlatmayın məni. Səni bu hüsnü cəmal, bu kəmal ilə görüb, qorxdular həq deməyə, döndülər insan dedilər. Musiqisi, baxın, Tofiq Quliyevin musiqisi. Mən hindi də dinlədiyi üçün o musiqini inana bilmirəm ki, bunu Tofiq müəllim yazıb. Çünki mahnı janrında əsas yazardı Tofiq müəllim. Elə bir Qara Qarayev yazıb, Fikrət Əmirov yazıb. Yəni, nə qədər möhtəşəm. Yəni, tandem var da, burada iş birliyi var. Tamamlanır, hamısı birbirini tamamlanır. Və çox tərəflik var elə bil ki. Yəni, bax, bu əsərlərə, bu filmlərə baxanda görürsən ki, bir insan ancaq bir istiqamətdə inkişaf eləmir. Yəni, bu rejissor, bəstəkar, aktrisa, aktör hamıya aiddir. Yəni, müxtəlif yönümlü inkişaf yolu keçə bilir və bunu bacarır, göstərir. Siz bu obrazla çox tanıdınız, çox məşhurlaşdınız, amma o gənc yaşda belə balaca bir qızcığazın, qəhrəman qadın obrazı yaratmağı da asan iş deyildi. Yəqin ki, bunun özünü də bir, necə deyim, bir zəhməti olub, keçmişsiniz hansısa. Valla o vaxtı mən siz dediklərinizi düşünməmişəm ki.
Mən o vaxt sadəcə özümü oynayırdım. Öz yaşadıqlarımı obraza gətirdim. Amma çox sakit adamsınız axı. Bax, indi sizlə də danışırıq. Bu sizə elə gəlir. Sakit təbiətli doğrudan bu çətinlikləri elə göstərmək. Sadəcə mən sərhəddi bilirəm və davranış qaydalarına da riayət edirəm. Və mənim şəxsən özümdə, içimdə konstitusiyam, öz konstitusiyam var. Və mən o dəyərlərə hər zaman tabiyyəm. Yəni, o qəhrəman qız var da sizdə, orada oynadığınız o qəhrəman. Təşəbbüskar qəhrəmanlı həyatda o məndə artıq da, həddindən artıq çoxdur. Onda sizin sözlərinizdən belə çıxır ki, bir aktyor özünü oynayanda daha gözəl alınır. Yəni, ona hansı bir rol verilir. Əgər o rol ona onun həyatından bəhs etmirsəm, onu oynamalıdırsa, o qədər də uğurlu alınmır. Belə mi məna verir? Yox, belə məna vermir. Sadəcə 20 yaşında. Buna imkan olar belə eləmək, yəni bu mümkündür. Amma peşəkar olduqdan sonra peşəkar aktor istənilən bir tək. Fərqli obrazlar olacaq, yəni zamanı fərqli, məkanı fərqli mövzular olacaq orada. Artıq başqa bir rol oynamaq lazım, başqa, yəni bu peşəkarlıq istedadı. Sadəcə Həsən müəllim məni Flaminqa Qızıl Qaz filmində gördü və oradan bəyəndi və məni bu rola dəvət elədi. Biz 2 ay məşq elədik, hər məşq. Mən o acıları yaşadığım üçün hər məşqdə atamı bıraxın, nə bilim filan, o edam səhnəsə, hər məşqdə ağlayırdım. Həsən müəllim də belə şey olurdu da, belə elə bir ürəyi şey olurdu, deyirdi. Mən oynamırdım da onu, mən yaşayırdım. Bu, məndə indiyənətən var. İndiyənətən var. Misal üçün, mənfi obrazda oynamışam, amma mən onu elə yaşamışam ki, onun mənfi olduğunun səbəbini ortaya çıxartmışam. Və mən çalışmışam və çalışdığıma da nail olmuşam ki, tamaşaçı axırda mənim tərəfimdə olub. Başa düşüb. Və siz biraz əvvəl elə söhbətinizin əvvəldə qeyd etdiniz ki, heç də hamar olmayıb sizin həyat yolunuz. Yəni, ailədə də keşməkeşli həyatınız olub və ailənin böyük olad olmuşsunuz və sizin çiynlərinizə düşüb ailədə digər bacı qardaşlarınızın məsuliyyəti və onların firavan həyatını qurmaq. Sizcə bu çətinliklər insana nələri qatır? Həyatda sizə nələri öyrədib? Formalaşdırır. Mən dedim axı, mənim anadan gəlmə Allah tərəfindən bir dənə konstitusiya verilib mənə. Mən də o dəyərləri qorumağa çalışmışam. Yəni, problemlə ümumiyyətlə dost olmaq lazımdır. Lübov situasiyada Rus demişkən, o problemi dəf eləməyə, onu müsbətə çevirməyə çalışmaq cəhdi məndə çoxdur. Yəni, həyatım boyu da indi də mən yenə bacı qardaşlarımın böyüyəm və indi də yenə yol göstərənləriyəm. Maddi mənəvi cəhətdən köməkliyimi əsirgəmirəm indinin özündə də və bu qaydalara riayət eləyəndə, yəni tuneldə işığı görəndə axır bilirsən də hansı səmtə getməlisən. Onu bildiyim üçün, konkret qaydaları bildiyim üçün mənə çox şeylər asan gəldi və o gücü də mənə Allah verdi, təbii ki, Tanrı verdi. Şükürlər, şükür eləyirəm. Hər situasiya, hər çətinliyə şükür, xoşbəxtliyə şükür, sevincə şükür. Yəni, belə deyim ki... Bax, qeyd edirsiniz, Tanrı tərəfindən sizə konstitusiya verilib. Sizcə bu, hər bir insana mı verilir? Yoxsa heç də hər insanın bacarığı deyil onu aşkara çıxarsın? Verilir, amma hamı tabi olmur, hamı riayət eləmir, yolunu aşır. Amma çətinlik o yolu düzgün tutub getməkdir. Mən də çətinlikdən qorxmuram. Mənə indi də deyirlər, sən bu neynirsən, bu problemi götürürsən və istəyirsən həll eləməyə. Sən özün özü və çətinlik yaradan insansan. Deyirəm, bəlkə də çətinliyi sevirəm, bəlkə də, nə bilim, elə bilirəm, bu mənim borcumdur, nə bilim, bax belə. Biz hər bir insan elə bil, özünə bir... yaşamaq üçün maraqlı sahələr seçir. Yəni ki, məsələn, mən bunu elədikcə yaşayacam. Məsələn, bu olduqca mən varam. Elə bil, biz o seçdiyimizə görə də həyatımızı yaşayırıq. Bilmirəm, məsələn, indi gəldiyim qənaətdir, yəni öz həyatımdan baxıram, ətrafımdakılar. Biz seçdiyimizə görə yaşayırıq. Məsələn, siz deyirsiniz, bəlkə çətinliyi sevirəm, bəlkə də seçimlərimizi özümüz, bax, belə
anlamadan, yəni daxilimizlə bir yerdə, fikirlərimizlə bir yerdə eləyirik və onları da yaşayırıq. Amma əsas məsələ, mən düşünmürəm ki, çətinliksiz həyat olsun. Sadəcə olaraq o çətinliyi dəf etmək gücü lazımdır. O da hər adamda birində biraz azdır, alınır, birində biraz çoxdur. Birində alınır, birində alınmır. Mən də alındığı üçün mən belə elə həvəslə gedirəm bu işlərə. Bəs ona görə belə bir deyim var, Günay, insan öz seçimlərindən ibarətdir. Yəni biz əslində bəlkə də fərqinə varmırıq, amma özümüz, bütün bizim həyatımız, bütün verdiyimiz qərarlar elə vaxtında verdiyimiz seçimlərdən, daha doğrusu seçdiyimiz o yollardan ibarətdir. Siz çox gözəl xanımsınız. Mən onu əslində çox gözəl xanımsınız. Bax, bu gəlin sizin gözəlliyinizdən də danışaq. Çünki siz dediniz ki, mən ümumiyyətlə hisslərimi gizlədə belə bir şey də işlətdiniz ki, gizlədə bilmirəm. Və insanın baxışları onun doğrudan da qəlbinin aynasıdır. Mən bu fikrə də inanıram. Aysel artıq mənim haqqında nə düşünürəm? Yox, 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 mən də inanıram. Buna inanıram. Yəni siz o qəlbinizin aynası ilə də çox gözəl özünüzü ifadə eləyə bilirsiniz. Bu bir tandem yaradırsınız. Bax, gəlin, gözəlliyinizin sirrini bizimlə bölüşün. Nələr eləyirsiniz? Özünüzlə nə qədər vaxt keçirdirsiniz? Mən özümlə çox az vaxt keçirdirəm. Çox az vaxt. Sadəcə, bilirsiniz, siz gözəl dediniz. Mənim üçün gözəllik anlayışı başqa bir... Bu səmtə başqa bir baxışla baxıram. Yəni, gözəlliyi məcazi mənada demirsiniz də, başa düşdüm, belə yəni, görüntü, vizual şeydə deyirsiniz. O, Tanrının verdiyi paydır, o təbii. Amma gözəllikdən çox insanlığa üstünlük verirəm. Mənim üçün insanlıq çox vacibdir. Ola bilsin, xaricən kifir olan bir adam, yəni gözəl olmayan bir insan, siz dediyiniz kimi, daxili gözəlliyi məni cəlb eləsin və mən onun yanında olmağı seçim eləyim, onunla olmağı seçim eləyim. Tanıyırsınız o dəqiqə rahat, insanı. Rahatlığı tapım. Mən rahatlığımı sevən bir insanım. Mənə rahat olmalıdır. Əslində, əgər rahat deyilsə, rahatlıq həm də insana bir daxili sakitlik verir və sənin üçün sakit olmağı da gözəl görünür gözəl, təbii ki. Çünki evin özündədir, evin içindədir. Əgər heç yerində deyilsə, ona görə deyil ki, mən təmizkaram. O yerində olanda, filan şeylər yerində olanda mən rahat oluram. Mən rahatlığımı qoruyuram. İnsan həm də hər o vaxt zaman rahat olur ki, müəyyən bir yaşdan sonra onun seçimləri də düzgün olanda, sizin də həyat yoldaşınız, mənə elə gəlir ki, bəli, sizin ən uğurlu seçimlərinizdən biridir. Daimsə dəstək olurdu. Hər zaman ilk gündən. Bəli, hər zaman dəstək olub. Sizi bu baxımdan bəxti gətirən xanım adlandıra bilərik. İstəyirsiniz adlandırın da. Siz hesab edirsiniz elə. Necə hesab edirsiniz? Mən o barədə heç vaxt düşünməmişəm. Biz 17 yaşından bir yerdəyik. Hələ evlənməmişdən qabaq dram dərnəyində tanış olmuşduq. Sonra atam rəhmətə gedəndə 18 yaşım vardı. İnstitutə daxil olan günüm idi. Daxil olmuşdum. Stipendiyanı alacaqdım ayın 24-də. Ayın 21-i atam dünyasını dəyişdi. Allah qəni-qəni ölənlərə rəhmət eləsin. Mən o stipendiyanı atama gətirmək istəyirdim. Nəsə alınmadı. Və bu insan bizə gəldi. Pul yığdılar, bir şey, maddi yardım filan beşməkən. Və 26-lar adına Mədəniyyət Sarayı vardı. Lütfi Məmmədbəyev, Allah rəhmət eləsin, orada rəhbərliyə edirdi. Bax, oradan tanışlığımız elə 17 yaşından bir-birimizi tanımışıq. Sonra da birləşmişik. Sonra da nəvələrimiz var. Hələ də bir yerdəyik, hələ də əsirik bir-birimizin üstündə. Bəli, mənim hətta mariflənməyimdə, yəni, hətta bax, bugün bura gəlmişəm, bu verilişə bir yerdə hazırlaşırdıq, nə deyəcəm, nə danışacaq. Deyir, mən də yazıram, sonra əzbəriyirəm, bax, elə gəlirəm. Nə gözəldir, yəni, insanın bir növ, hər zaman ona dəstək olan, ona dayaq olan birinin yanında olması. Və biz indi, məsəl üçün, müşahidə edirik, bir çox elə müasir ailələr olsun. Nəyə görə alınmır onlarda? Məhz bəlkə dəstəyə ehtiyacı olduğu anda ona dəstək olmayan biri ilə ailə qurduğuna görədir bəlkə. Xüsusilə də sənət adamları arasında, gənc ailələr arasında ailəsi uğurlu olmayanlar kifayət qədər çoxdur. Və belə bir də deyim var ki, aktrisadır və yaxud da musiqiçidir, onların ailələri onsuz da uğursuz olur. Belə bir stereotiplər var. Mən... Amma gözəl nümunələr də var axı. Gözəl nümunə mənəm də, belə deyirsiniz. Maşallah. Olsun, maşallah, maşallah. Amma mən kompromisə getməyə bacaran bir adamım. Mənim üçün ilk növbədə ailəmdir, sonra sənətimdir.
Bəli. Və o məqam ki çatır ailədə ki, mən geri çəkilməliyəm, mən geri çəkilirəm. Nəyə görə? Balalarıma görə, nəvələrimə görə. Mən hər şeyə qurban verə bilərəm. Fədakar xanım. Hər şeyə qurban verərəm mənim ailəmə görə. Yəni, mən hətta qurban da saymıram, yenə də onda rahat oluram mən. Məncə də qurban deməyinlər. Ona qurban desək, elə bil ki, haqsızlıq edirik həmin o situasiya. Bəli, bu həyat yaşamızı və biz seçirik ki, ailəmiz daha yaxşı olsun. İkinci evladım olandan sonra, qızımla hələ birinci evladımda gedirdim, dublaja, filmlərə gedirdim. Hətta o da çəkilib, Dədə Qoca Palıda nağılı filmində qızımı oynayıb. Demək, amma oğlum dünyaya gələndən sonra biraz xəstələndi balaca vaxtı olanda. Elə ki, mən 6 ay tamam oldu, iş adını çəkdim, bu uşaq xəstələndi. Sağaldı, istədim səhər çıxam işə, yenə xəstələndi. Və mən başa düşdüm ki, burada Tanrı mənə deyir ki, sən getmə işə. Getmədik, sən getmərəm. Burada yoldaşımın da rolu oldu. O da dedi ki, o da istəmirdi. Yəni, təbii ki, balaca evlat var idi. Mən istəyirdim o məktəbdən gələndə qarşılayam, məktəbə yola salam. Yəni, evə bağlı adamım, çox evə bağlı adamım. Evi sevirəm, evdən çıxanda sevinirəm, bir sevinirəm fərəhlə. Bir də evə qayıdanda, çıxan andan evə qayıtmağı istəyirəm. Onda belə çıxır ki, təbii ki, əgər insan seçim qarşısında qalırsa, onun kariyerası ilə ailəsi arasında mütləq ailəsini seçməlidir. Məhələ gəl ailə, çünki... Yəni, uğurun sirri budur. Razısınız? Yəni, sən də günah ailəli, sən... Mən uğuruyam, uğuru deyiləm, deyə bilmərəm. Yox, mənə gəlir ki, situasiya görə dəyişir. Çünki insan özünü xoşbəxt istəyir. Məsələn, mən özümü bu işdə, jurnalistikada, ümumiyyətlə, fəal ictimai həyatda özümü çox xoşbəxt istəyirəm. Yəni, mənim xoşbəxt istəyirəməyim səbəblərindən biri də budur. Mən bunu arxa plana çəksəm, yəqin ki, yarımçıq olacaq. Situasiyaya görə dəyişir, hər insan... Bugün də işləyən, fəaliyyətdəyəm. Sonuncu, mənki mənim serialım oldu, Down sindromlu gənclin taliyyə haqqındaydı. İlqar Nəcəfin Suğra və onun oğulları inişil, çəkildiyi filmə, hələ ekrana çıxmayıb, təqdimatı da olmayıb. 2007-dən bu yana dublajda oldum, sonra dublaja getmədim. Mən biraz bezən anlarım olur, özümə istirahət verirəm. Misal üçün, Rüfət Şahbazov da çəkildim, bir ailəm var serialında, Cəhizsiz Qızlar. Qulu Əskərov da Sarı Gəlində çəkildim. Ramin Hacıyev da indi mən kiməm də. Yəni, heç qurban görmürük burada. Burada öz işi ilə real çəkildə məşğul olan bir xanım görürük biz. Yox, atmıram, yox. Ona da sədaqətliyəm, peşəmə sədaqətliyəm, peşəmi çox sevirəm. Və insan nə qədər aktiv olursa, təbii ki, qarşı tərəfdən də bir o qədər də təkliflər, təriflər, tənqidlər eşidir. Siz necə, bəs tənqidlər, təriflər çox mu eşidmirsiniz? Ümumiyyətlə, fikir verirsiniz mi tənqidlərə və ümumiyyətlə, tamaşaçının fikri, onun tərifi, onun tənqidi sizin üçün nə qədər önəmlidir? Tənqidi də sevirəm, tərifi də sevirəm. Tərifi sevməyən yoxdur. Tənqid belədir ki, bir filmə çəkilirsən, onun müzakirəsi olur. Orada ortaya çıxır da, qısa, yəni, kompakt bir 5-10 nəfərin arasında bu tənqidlərə, yəni, tənqidi kino tənqidçilər tərəfindən işitmək olar. Amma tamaşaçı sevgisi mənim üçün çox vacibdir. Ümumiyyətlə, mən sevgi acısıyam. Sevgi mənim üçün çox vacibdir. Mən tamaşaçının fikri, yəni bəlkə də tamaşaçı sevsin məni deyə çəkilirəm mi, hər rolumu görmürsünüz, bayaq da dedim, mənfi rolu ilə düzəldirəm. Tamaşaçı məndən nifrət eləməsin, mənə haqq qazandırsın, heç olmasa 50% haqq qazandırsın. Tənqid də belə, yəni mən indi elə söz deyə bilərəm, amma demirəm, çünki çox özünü tərifləmək kimi çıxacaq. Deyin, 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 biz də dinləyək. Hələ, mənə tənqid olmamışdı. Həyatda da çox istəyirlər məni. Bu səbəbsiz deyil. Tamaşaçılar da, ətrafım da. Yəni, belə pis deyil də, rahatam. Yox da sevgi istəyirsiniz və sevgi də var, deməli. Həqiqətən, siz özünüzü belə olan halda xoşbəxt hiss etməmək
qeyri mümkündür. Yəni tənqid yoxdur, ancaq sizi tərifləyirlər, çox istəyirlər, ətrafınızdakı insanlar sizi sevir. Çox gözəldir. Yəni bu sizin uğurunuzdur əslində. Bu sizin elə konstitusiyanızı düzgün əmr etməyinizin nəticəsidir yəqin ki. Yəqin ki, nə bilim, vallahi belə. Və sevdiyiniz insanlar da yəqin ki, sizin də sevdiyiniz insanlar çoxdur. Var, olub. Xiffətiniz çəkdiyiniz dövr, insanlar varmı məsələn indi baxanda? Xiffətin çəkdiyim əlbəttə var. Nostalji hisslərim keçirdiyim var. Nostalji o keçən çəkiliş illəri, yəni o peşəkarlıq, o kino deyilən bir məkan, xiffət çəkdiyim nədir? Bu gün mən buradayam. Sizlə, düzdür. Kaş Həsən Seyid Bəyli də burada olaydı. Kaş. Rasim Ocaqov da burada olaydı. Onların yaşlı, yəni qoca bir yaşlı bir vaxtını görərdim. Bir yerdə bir filmi ya bir verilişdə olardım. Mən də bu dövrümdə, yaşlı dövrümdə onların yanında olardım. Bir gözəl mənzərə olardı ki, çoxları dünyasını dəyişib. Həsən müəllim 59 yaşında dünyasını dəyişib. Çox cavan getdi Həsən müəllim. Yəni, belə Həsən müəllim haqqında bilirsiniz nə qədər danışmaq olar. Həsən müəllim Azərbaycan kino sənətinə ən böyük dəyər olan həyat gətirdi. Həyata bənzər kino estetikasını yaratdı, məktəb qoyub getdi Azərbaycan kinosu üçün. Hətta Rasim Ocaqov da müsahibələrində deyib ki, Allah qəni-qəni rəhmət eləsin hər ikisinə, mən Həsən müəllimin tələbəsiyəm. O mənim müəllimim oldu. Çünki Sən Niyə Susursan filmində ona hər elə günlər olub ki, həvalə edib ki, sən bu günü sən çək, Həsən müəllim. Yəni, görün nə cür insanlar olub, görün nə cür qəlbi geniş insanlar olub. Yəni, onlar kinodan heç nə götürməyiblər. Nə ev almayıblar, nə maşın almayıblar, heç nə. Amma kino sənətinə nələr gətiriblər. Bəli, gətiriblər və... Kafeylərdilər. Bilirsiniz, bir məqam da var ki, görürsünüz, siz necə gözəl sevgi ilə, ürək dolusu danışırsınız. Bu da əslində onların özlərindən sonra qoyduğu bir istidir. Bax, bu sözlər, bu sevgi, sizin onları arzulamağınız, bizim onları arzulamağınız, bu da bir istidir. Ancaq filmlər deyil, insanların xasiyyəti də, hərəkətləri də onlardan sonra qoyduğu, onların özlərindən sonra qoyduğu istidir. Xaydı xan, bizə çox xoş oldu sizdən söhbət eləmək. Bugünkü kinodan danışmadıq. Biz bugünkü kinodan elə sizdən, biz səhərdən bugünkü kinodan danışırıq. Yox, bugün gənclərimizin yaratdığı filmlərdən, yəni var, var, ümid var, müəllif filmləri çəkmək istəyənlər var. 4 filmə baxdım kino günü, avqustun 2-sində. Quxurova, axşama doğru, daxilimdəki ada filminə birin yarısına qədər, birə qədər oturdum, hamısı izlədim. Və çox sevindim. Ən çox bəyəndiyim film daxilimdəki ada Rüfət Həsənovun filmi. Yəni, müəllif filmləridir. Əgər müəllif filmləri var, varsa demək, kino sənəti yaşayacaq, kino sənət kimi yaşayacaq. Çox sağ olun, bu pozitiv, gözəl fikirlərinizə görə film sahəsində kino ilə bağlı. Biz sizə uğurlar arzu edirik yenə də. Mən istəyədim sizi həmin o filmlərdə də görməyə. Çox gözəlsiniz. Sizə can sağlığı arzu edirəm. Arzu edirik hamımız, bütün kollektiv adından. Və sizə gözəl həftə sonu arzu edirik. Artıq verilişimiz sonlanır. Tamaşaçılarımıza da təbii ki, gözəl, maraqlı həftə sonu arzu edirik və gələn həftə yenidən görüşərik. Sağ olun. Mən də tamaşaçılarla sağollaşıram. Sağ olun. Öpürəm onları. Sağ olun. Sizi də öpürəm. Teşəkkür edirəm. Yorulmayasınız.